Salam, sabahınız xeyir əziz tamaşaçılar. Həftənin bazar ertəsi günündə bu sabah komandası söz verdiyimiz kimi yenə də iş başındadır və bugün bazar ertəsi gününə xoş bir əhval ruhiyyə ilə başlamışıq. Ümid varam ki, elə bu həftəmiz də bu şəkildə davam eləyəcək. Bugün elə həftənin birinci günündə düşündük ki, görəsən, hansı mövzunu müzakirə etsək daha da yerinə düşər və belə qərara gəldik ki, bugün də gənclərdən danışaq. Çünki gənclərin bugün məşğulluğa cəlb olunması, onların cəmiyyətdə özlərinin müəyyən qədər status qazanması üçün hansı fəaliyyətlərdə iştirak etməsi daha məqsədə uyğun olar, bax bunlardan danışacaq. 050-243-9636 nömrəsi, həmçinin bu altdan iki xətt sabah Instagram səhifəmiz aktivdir. Bugünkü mövzumuzla bağlı gənclər və yaxud da gənc övladı olan valideynlər bizimlə suallarını, fikirlərini və yaxud da bu mövzuyla bağlı şikayətləndikləri məqamları yazıb paylaşa bilərlər, ancaq təbii ki, mesaj vasitəsilə studiyamızı zəng mümkün deyil. Və bugünkü gündə görürsünüz ki, çox gözəl, rəngli bir geyim əldə etmişəm və bu geyim üçün VIP House mağazasına təşəkkürümü bildirmək istəyirəm. Elə xanımlarımıza və bəylərimizə də müraciətim var ki, zövqlü, dəbli geyimləri əldə etmək istəyirsinizsə, Nizami küçəsi 23-də yerləşən VIP House mağazasına üst tutub, bax, belə geyimlərin sahibi ola bilərsiniz. Və ənənəvi qaydada bugün studiyamızda qonaqlarımız var. Çox gözətmədən qonaqlarımızı sizə təqdim edeyim. Qonaqlarımız Gəncə Dövlət Universitetinin Riyaziyyat İxtisasının birinci kurs tələbəsi Aysu Əliyeva. Sabahınız xeyir, xoş gəlmişsiniz. Buyurun, əyləşin. Növbəti qonağımız Gənclər Evinin rəhbəri Amil Qurbanov. Sabahınız xeyir, xoş gəlmişsiniz. Buyurun, əyləşin. Və günün üçüncü qonağı Azərbaycan Texnologiya Universitetinin təcrübə kariyera üzrə mütəxəssisi Vüsal Bayramov. Sabahınız xeyir, siz də xoş gəlmişsiniz. Buyurun, əyləşin. Bir də hər birinizi salamlayıram, sabahınız xeyir olsun. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Həftənin bazar ertəsi günüdür, həftənin başlanğıc günüdür və bu gündə gənclərlə bağlı gözəl bir müzakirəni həyata keçirmək daha məqsədə uyğun olar. Çünki hər bir gənc bir həftəyə başlayarkən və yaxud da bir günə başlayarkən müəyyən məqsədlərlə başlamalıdır və bu bizim gənclərimizdə xüsusilə varmı, bugün yoxmu, onlar məqsədlə hərəkət edirlərmi ya yox, bax bundan danışacağıq. Amin müəllim, məncə elə sizdən başlayaq birinci. Bugün gənclərin öz vaxtlarını səmərəli şəkildə keçirməsi üçün yaradılan imkanlardan biraz danışaq. Buyurun. Təşəkkür edirəm dəvətiniz üçün. Mənim üçün xoş oldu yenidən doğma kanalımızda olmaq. Gənclərimizlə bağlı artıq 10 ildir çalışıram və bu il 10-cu ilimdir, sevinirəm bundan bağlı. Gənclərlə bağlı yaradılan şəraitlər dedikdə, bilirsiniz, bu insanlarda fərqli qəbul olunur. Necə? Deyək ki, gənc var ki, idmanla məşğul olmaq istəyir, onun üçün ayrı bir infrastruktur məsələsi var. Gənc var, təhsil almaq istəyir, onun üçün başqa bir infrastruktur məsələsi var. Gənc var, özünü yetişdirmək istəyir, bunun üçün başqa bir sahə var. Mən inanıram ki, artıq günümüzdə bu kimi mərkəzlər ölkəmizdə var. Və detal və detal bunlara mən toxunacağım və mən inanıram ki, artıq günümüzdə bu sahələrdə olan infrastrukturdan gənclərimiz kifayət qədər sıx istifadə edir. Mən bunlara misal olaraq göstərsəm, idman dedim, komplekslərimiz var. İnşallah yaxın zamanlarda Gəncədə bir idman sarayımız açılacaq, böyük, mükəmməldir. İçərisində demək olar ki, bütün idman sahələrini əhatə edəcək. Eyni zamanda, dediyim kimi, təhsil almaq üçün təhsil ocaqlarımız, şükür Allah, Gəncə şəhərində indi bir az sonra yəqin ki, həmkarımız, dostumuz texnologiya ilə bağlı danışacaq. Texnologiya Gəncə Dövlət Universiteti olsun, Aqrar Universiteti olsun və yaxud da ki, kolleclərimiz olsun, təhsillə bağlı əlavə olaraq qeyri-hökumət təşkilatlarını vurgulaya bilərik. Eyni zamanda gənclər evlərini vurgulaya bilərik, ölkə üzrə deyirəm mən bu sizə. Gənclərin inkişaf kariyer mərkəzlərini vurgulaya bilərik. Yəni, bu sahədə də kifayət qədər işlər görülür gənclərin inkişafından bağlı. Dediyim kimi, təhsil olsun, gənclər olsun və əlavə olaraq qeyd edeyim ki, gənclərin, indi hər halda bugün yəqin ki, bu məşğulluq məsələsinə də toxunacaqsınız. Bu saydığım sahələrdə gənclərimizin məşğulluğundan bağlı
gənclər özlərini yetişdirirlər və günümüzdə artıq bu arada peşə yönümlü sahələrə də artıq daha çox üstünlük verilməyə başlayıb və bu sahədə işlər görülür, inkişafdadır. Yaxın zamanlarda bu sahədə artıq öz sözünü deməyə başlayacaq. İndi hər halda dediyim kimi bununla bağlı bütün infrastrukturlarımız var. Yəni yaradılan imkanlar çoxdur, həddən artıqdır. Əlbəttə, sadəcə araşdırmaq lazımdır və sadəcə gənclərimiz istəkli olmalıdır. Çünki mən bunu sizin kanaldan dəfələrlə vurğulamışam ki, biz azıq, yəni hər kəsə çata bilməyə bilərik. Ancaq bizdə gənclərimizin özünün istəyi var. Bu istək doğrultusunda bilirsiniz, gənc bir şey istəməlidir. Yəni bu, özünü inkişaf elətdirməyi istəməlidir ki, artıq onun yolunu seçsin ki, hansı sahədə özünü inkişaf elətdirəcək və bu sahəyə uyğun mütləq bir hansısa bir quruma müraciət eləməlidir və orada özünü yetişdirməlidir. Çünki gənc özünü yetişdirməlidir. Yəni yetişdirməsə, baxın, bəzən universitetə girəndə elə bilirlər ki, gənclərimiz... Yəni, universitetə girdi, birinci kursa başladı və yekunlaşdırdı. Ya baxın, mən dəfələrlə vurğulamışam bunu. Universitet sizə hər hansı bir diplomu verə bilir. Mən, tamamdır, təhsil verir və s. Ancaq, unutmayın ki, sizə verilən təhsil, auditoriyada sizə verilən təhsildən və yaxud da o diplomu alacaq, bir ildə, indi biraz sonra müəllimimiz danışar, bir ildə sizi qədər saysız gənc eyni ixtisasdan məzun olur. Maraqlı burasındadır ki, sizin fərqiniz nədir? Yəni, tutalım ki, mən bir işə götürən olsam, okey, yəni bir fakültədən 50 nəfər məzun olub. Onda gerək 50-sini də mən işə götürüm. Amma bu 50 nəfər içərisində bu 5 il, 4 il müddətində vaxt keçirdəndə, yəni bu 5 il müddətində siz əlavə nə ilə məşğul olubsunuz? Aminəm, çox yaxşı bir nöqtəyə toxundunuz. Xüsusilik məsələsi çox önəmlidir və bugün yaradılan imkanlar çərçivəsində özündə bir qeyri-adilik, bir fərqlilik yaratmaq əslində gənclərimiz üçün o qədər də çətin deyil, amma çalışdıqlar təqdirdə təbii ki. Vüsal müəllim, məhz bugün gənclərin, məhz bax bu saydığımız Amir müəllimin vurguladığı məsələlərlə bağlı təşkilatlarda iştirakı olsun, təbii ki, universitetdən əlavə öz səmərəli vaxtlarını, daha doğrusu boş vaxtlarını səmərəli şəkildə keçirməsi olsun. Yəni, bu qane edici bir göstəricidirmi bugün? Gənclərimiz yaxşı təşəbbüs göstərirmi, yoxsa yox? Buyurun. Onu vurğulamaq istərdim ki, universitetlərdə tələbələrin asudə vaxtlarını keçirməsi üçün təşkilatlar fəaliyyət göstərir. Tələbə gənclər təşkilatıdır, tələbə elm cəmiyyətidir, idman klubudur və digər bu kimi təşkilatlar var ki, universitetlərdə tələbələrin asudə vaxtlarını keçirmələri üçün əvəzsiz rol oynayır və eyni zamanda onların cəmiyyətdə bu inkişafına böyük təkan verir, hansı ki, özlərini yetişdirə bilirlər. Bu cəmiyyətlər əsasında müxtəlif dövlət proqramlarında, müxtəlif layihələrdə iştirak edirlər. Yəni, belə deyək də, bu gənclərin özündən asılıdır. İstər universitetdə oxuyan, istər universitet bitirən məzunlardan ötürü. Yəni, hər bir kəsin özünü inkişaf etdirməsi özündən asılıdır. Siz mütəxəssis olaraq razısızmı onların təşəbbüsündən? Yəni, bugün sadəcə bəzi bir kateqoriya var ki, universitetdə öz peşələri ilə bağlı nəyəsə yiyələnmək istəyirlər. Bir kateqoriya var ki, peşələrindən, ixtisaslarının asılı olmayaraq hər bir sahədə özlərini sınamaq istəyirlər. Bəli, universitetdə elə tələbələr vardır ki, yəni onlar universitetə qəbul olan zaman, belə deyək, öz istədikləri ixtisaslara qəbul olmurlar. Və bu, gələcəkdə onların kariyera sahəsində, inkişafında onlara maneələr yaradır. Yəni, ixtisas seçimi edərkən, belə deyək də, abituriyentin gələcək kariyerasına addımlaması üçün ilk öncə o düzgün ixtisas seçimindən başlamalıdır. Və bu, bəzən olur ki, tələbələrin aşağı bal toplaması, onların, belə deyək, ixtisas seçimini düzgün etməməsinə təsir göstərir. Yəni, istədiyi ixtisaslara düşə bilmirlər. Ona görə də fərqli ixtisaslara... Belə nüanslar yaranır. Bəli, belə nüanslar yaranır. Elə bizim gənc əsli nümayəndəsi olan tələbəmiz studiyadadır və mən istərdim Aysu xanıma söz verək. Biz gənclərdən danışırıq, gənclər nə istəyir sualını tez-tez soruşuruq.
Mütəxəssislərimiz bu haqda cavablar verirlər. Bəs həqiqətin özündə gənclər ən çox da nə istəyir bugün? İlk öncə hər birinizi salamlayıram. Onu qeyd edeyim ki, bugünkü mövzumuz həqiqətən çox aktual bir mövzudur. Çünki günümüzdə dövlətimizin biz gənclər üçün etdiyi təşkilatlar, təlimlər və tədbirlər günü-gündən artır. Bu isə onu göstərir ki, həm dövlət təşkilatları, həm də onu qeyd etmək istəyirəm ki, qeyri-dövlət təşkilatları, könüllülük fəaliyyətləri məhz biz gənclər üçün çalışırlar ki, biz bilik və bacarıqları yerlənək və gələcək həyatımızda daha böyük uğurlar qazanaq. Lakin təəssüf ki, bəzi tələbələr artıq bunun fərqində deyil. Onlar sadəcə düşünürlər ki, universitet bitirib bir diplom almaqla müəyyən bir yerə gələ bilərlər. Bəli, diplom önəmli bir sahibdir. Lakin müəyyən bir rola sahibdir. Çünki bilik və bacarıqlar daha önəmli bir yer tutur ki, məsələ iş qəbulunda da bizə verdikləri ilk suallardan biri müsahibələrdə bizim təcrübələrimizdir. Bunu da sırf elə biz könüllü fəaliyyətləri ilə qazanırıq ki, buradan qazandığımız təcrübələr həm bizim iş həyatımızda böyük təsir rol oynayır, həm də aşıda vaxtlarımızı daha doğru istifadə etməyimizə kömək edir. Gənclər nə istəyir? Sualına da belə cavab vermək istəyirəm ki, hər bir gəncin istəkləri fərqlidir. Lakin hər bir gənc həm təhsillə yanaşı, həm də əyləncə istəyir. Elə məhz könüllü fəaliyyətləri, qeyri-dövlət təşkilatlarda bunun üçündür ki, tələbələr həm təhsilini yerinə yetirə bilsin, həm də aşıda vaxtlarını daha doğru istifadə edə bilsin. Bunun üçün də məncə istənilən şəraitlər yaradılır. Sadəcə tələbələrin qeyd etmək istəyirəm ki, nə özünün asılıdır. Əgər bir tələbə istəyirsə, hər şeyi bacara bilər. Amin müəllim, baxın, gəncimiz Aysu xanım çox yaxşı vurguladı ki, şəraitlər var, amma gənc təkcə inkişaf etmək istəmir, əyləncə də istəyir. Amma biz bugün elə gənclər görə bilərik, həmişə yorğun, daimi şəkildə, çox üzgün bir şəkildə cəmiyyətdə belə gəncləri görmək mümkün qədərdir və onlarla bir söhbət edəndə həyatda məqsədləri nədir, bunu anlamaq olmur. Sizcə bunun səbəbi nədir ki, inkişaf edən gənclər var, bir də inkişaf etmək istəməyən, yorğun, daimi şəkildə üzgün olan gənclərimiz var. Səbəbini nədə görə bilərik? Başa düşdüm. Bu məsələ biraz maraqlı məsələdir bizdə, çünki biz tez-tez qarşılaşırıq bu məsələ ilə bağlı. Düzdür, bizdə psixoloqlarımız var və psixoloqlar bu məsələlərlə yaxından işləyirlər. Çünki bu günümüzdə yalnız Azərbaycanda deyil, dünyada müəyyən proseslər var. Bu proseslər nədən ibarətdir? Xüsusilə gənc nəslin, müəyyən bir gənc nəslin özünə qapanıqlılığı və telefondan asılı vəziyyətdə qalmağı. Baxın, gənclərimizdə, indi biraz əvvəl xanımımız vurguladı, gənclərin təşəbbüsü məsələsi var. Ümumiyyətlə, gənc təşəbbüskar olmalıdır. Gənc sual verməyi bacarmalıdır. Gənc ona deyiləni sorğulaya bilməlidir. Yəni, kimsə ona nəyisə deyirsə, o demək deyil ki, qarşısındakı yüzdə yüz düz deyir. O da insandır, onun da səhv ola bilər, bəlkə sizi səhv yönləndirir. Ya bunu, baxın, gənc araşdırmalıdır. Gəncə hər hansı bir sözü deyəndə mütləq və mütləq onun üstündə işləməlidir. Bilməlidir ki, bu ona xeyri var yoxsa yoxdur. Bir az əvvəl Müsal bəy vurguladı, hansı ki, səhv seçimdən gələn və bir ömür boyu ona təsir eləyən bir universitet var. Hansı ki, səhv seçimdən gəlir, müəllim dedi ki, aşağı ballı yığır, düşür və s. Baxın, mən inanıram ki, gənclər, Almanya'da belə bir sistem var. Gənc otağa fərqli bir çox əşya qoyurlar, uşağı buraxırlar ora. Uşaq gedir hansından çox oynasa, onun üstündə çox işləyirlər. Deməli, bu adam təyyarə sürmək istəyir. Maraqlı burasındadır ki, bizdə amma elə deyil. Bax, o məsələ məncə artıq, çünki gənclərimiz biraz günümüzdə plansız hərəkət edirlər. Amin müəllim, necə planlamaq olar və necə tənzimləmək lazımdır bu məsələləri? Biz bu haqqda söhbətimizə davam edəcəyik təbii ki, amma fasiləmizdən sonra. İndi prodüserlərimiz reklam vaxtının olduğunu söyləyirlər. Keçid alaq fasiləyə, fasilədən sonra isə davam edəcəyik, kanal dəyişməyin. Sabahınız bir daha xeyir olsun əziz tamaşaçılar. Bugün verilişimizdə gənclərdən danışırıq. Gənclər nə istəyir və onlar üçün hansı imkanlar var, hansı şəraitlər yaradılır? Bu haqda müzakirələrimiz davam edəcək. Lakin indi günün mətbəx sujetini izləməyin zamanıdır. İzləyək, daha sonra isə kanalı dəyişməyin ki, söhbətlərimizdən xəbərdar ola biləsiniz. Buyurun. Məni izləyən hər kəsə Allahın salamı olsun. Şəftəldən və ərikdən marketlərdə satılan eyni ilə natural nisokların
tam təbii və qatqısız hazırlamasını paylaşacağım. İnşallah ki, bəyənərsiniz. Əvvəlcə 2 kilo əriyin tumunu çıxardıb qazana əlavə edirəm. Üzərinə şəkər tozu əlavə edirəm. Şəkər tozu hər kəsin öz ağız dadına uyğundur. Mən 2 stəkan əlavə elədim. Əgər siz çox şirin istəyirsinizsə artıra bilərsiniz və yaxud da şirinisini az istəyirsinizsə azalda bilərsiniz şəkərini. Və üzərindən 4 litr adi soyuq su əlavə edirəm. Ve koyuram kenara. Eyni qaydada da şeftali nektarından da hazırlayacağım. Qabığını soymağa ihtiyacı yoxdur. Ve üzerinden şeker tozu əlavə edirəm. Su əlavə edirəm. Her ikisinin de qapağını bağlayıp koyuram tam həll pişməyə. 15-20 dəqiqədən sonra qapaqlarını götürürəm və görəcəksiniz ki, artıq ərik də şəftəli də tam həll püre şəklindədir və adi blenderlə qəşəng bu şəkildə püre halına gətirirəm. Gördüyünüz kimi qapağını soymağa ehtiyac belə yoxdur, heç hiss olunmur. Əgər blenderınız yoxdursa, ət çəkən maşından da keçirdə bilərsiniz. Və şirinisinə baxıram. Mən şirinisi biraz mənə az gəldiyi üçün yenidən biraz şəkər tozu əlavə elədim. Üzərinə çıxan köpükləri mütləq yığmaq lazımdır. Əks halda bankanın, yəni balonun üzərinə yığılacaq və blenderdan keçirdikdən sonra bir 10 dəqiqədə qaynatdıqdan sonra əvvəlcədən steril etdiyim balonlara, yəni adi qaynar və sodalı su ilə yuduğum balonlara yığıram kompotumu və ağızlarını yaxşıca bağlayıram və qoyuram kənara. Eyni qaydayla da şəftəli nektarımı rondodan keçirdirəm və gördüyünüz kimi tərkibində heç bir qabıq falan bilinmir, çox gözəl şəkildə. Yəni rondodan keçirilir. Hətta deyim ki, marketdə satılan soklardan qat-qat qatı olur da, yəni çox da dadlı olur. Nektarlar hazırdır. Bu qədər, göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol rozu bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Qaldığımız yerdən davam edirik söhbətimizə. Muxan Rıçanıl bugün xanımlarımız üçün yeni bir məhz şeftəli ilə kompotun hazırlanmasını təqdim etdi. Biz də xanımlarımızı təqdim etdik ki, izləsinlər, xəbərdar olsunlar. Elə mövsümüdür, hər kəs üçün əvvəlcədən nuş olsun deyirik və biz də söhbətimizə qaldığımız yerdən davam edirik. Amir müəllim, az öncə də vurguladıq bu məsələni. Yorğun, bitkin gənclər var. Psixoloji söhbətlər aparılır, amma müəyyən tənzimləmələr edilməlidir. Siz səbəbləri və yeniliklər üçün, tənzimləmələr üçün nə kimi təkliflər irəli sürə bilərsiniz? Buyurun. Gənclərin yorğun və bitkin olmaq məsələsi bizdə, mən elə düşünürəm ki, günümüzdə ailələr gəncləri yetişdirəndə evin içərisində artıq daha çox qapalı şəraitə cəlb edirlər. Bu mənim şəxsi fikrimdir və son zamanlarda fikir verdiyim bir məsələdir bu. Necə? Uşaq bayırda oynamasın. Uşaq yıxılar, uşaq bir müddət sonra biraz da böyüyür, onsuz da dərslər çətinləşir, ümumiyyətlə bayra çıxmasın, ancaq və ancaq təhsil alsın. Bilirsiniz, mən elə düşünürəm ki, əminəm ki, mənim yaşımda və məndən böyük olan insanlar mənim dediyimi tam olaraq anlayacaqlar. Bizim dövrümüzdə gənclər və yaxud da ki, uşaqlar orta məktəbdə oxuyanda, biz özümüz öz oyun növlərimizi qururduq. Biz özümüz oyuncaqlarımızı hazırlayırdıq. Yəni biz bayırda olurduq. Necə oldu? Biz təhsil ala bilmədik. Yəni təhsilin gəncin ya da uşağın bayırda asudə vaxtını öz istədiyi kimi keçirtməsinlə nə əlaqəsi var? Onda belə çıxır ki, insanlar davamlı şəkildə evin, çünki günümüzdə valideynlərdə çox böyük səhvlər var. Yəni uşaqları bayra buraxmırlar. Yəni 4 il ibtidai sinifdə təhsil alandan sonra 5-ci sinifdən birbaşa onları hazırlığa və məktəbə göndərmək sizə görə yanlış bir addımdır. Tək o deyil. Ümumiyyətlə 5-ci sinifə qədər də nəyə görə uşaq bayırda oynamamalıdır? Nəyə görə bayırda yıxılmamalıdır? Bunun səbəbi nədir? Yəni uşaq baxın, uşağa günümüzdə elə bir vəziyyət yaranıbdır ki, uşağa gedirsiniz, böyük bir dənə maşın alırsınız, böyük bir məbləğə, düzdür. İnanın ki, uşaq 2 saatdan sonra artıq onu istəmir. Xoşuna gəlmir. Məncə uşaqlar bayırda oynamalıdırlar, uşaqlar digər uşaqlarla birgə böyüməlidirlər. Uşaqlar
məhlələrdə hərəkət eləyərək, futbol oynayaraq, aha, qaçaraq, yıxılaraq. Çünki yıxılmaq da bir hissdir. Yəni, sizin yerə yıxılarsınız, əliniz ağrıyar. O hissdir. O hissi o yaşamalıdır. Bu, gələcəkdə uşaqlarda böyük fəsadlar verir. Çünki qapalı şəkildə olur. Özünüzə qapanıq olursunuz. Davamlı şəkildə evdə ailəviz siz. Bir müddət sonra bir anda sizi götürürlər, hansısa bir cəmiyyətin içinə salırlar, məsələn, deyək ki, universitetə girirsiniz. Universitetdə əminəm ki, indi müəllim biraz sonra yəqin ki, deyər bu məsələni. Universitetlərə girən tələbələrin bir çoxu, baxın, fərq nədədir? Birinci kursla mütləq, dördüncü kursun tələbələrinin arasında fərq var. Birinci kursa girən tələbə, aha, dördüncü kursda elədiyi hərəkətləri eləmir. Təzə başlayır və inanın ki, görəcəksiniz ki, daha qapanıq olur, aha, danışmaq istəmir, ümumiyyətlə sual verirsə cavab vermək istəmir, utanır kürsüyə çıxmağa. Mən bunların hamısını görmüşəm. Tədbirə çağırırsınız, tədbirdə çıxış eləmək istəmir, nə bilim, hər hansı bir tədbirə getmək istəmir. Onun işi nədən ibarət? Davamlı şəkildə evə qaçmağa çalışır. Evin içində olsun deyə. Amma ikinci kurs, üçüncü kurs, qrupa ilə işlədikcə, auditoriya ilə işlədikcə, hansı ki müəllimlər rollarla işləməyə başlayır. O bilir ki, bu komanda şəklində hərəkət eləməlidir. Yəni, yalnız bu mümkün deyil. Bir müddət sonra, baxın, dördüncü kursa çatanda baxırsınız ki, artıq birinci kursa kimi deyil bu. Amma bu, birinci kursa girəndə artıq məsələ həllini tapmalıydı. Hansı ki, o evdə olduğu müddət ərzində, inanın, elə uşaqlar böyüdürük. Anlamaq mümkün deyil. Nəyə görə bu uşaq? Saatba saat bölmüşük. Necə? Saat 1-dən, saat 9-dan saat 1-ə qədər dərsdə olmalıdır. Aha. Sonra 1-dən 3-ə qədər bu gəlib hazırlıqda olmalıdır, kitab oxumalıdır. Ondan sonra gəlib evdə yemək yeməlidir. Sonra sabahın dərsini hazırlamalıdır. Oldu axşam. Düzdür. Bəs bu uşaq nə ilə? İndi maraqın nədir? Uşaq necə yaşayır? Yəni necə uşaq oldu? O uşaq olmadı axı. Mən anlamadım axı. Mən onun yaşayış tərzini başa düşmədim axı. Yəni bu uşaq bir öz dostunla bayırda bir digər qonşunun uşağınla bircə hər hansı bir şey fikirləşməlidir. Bu fikirləşməlidir ki, ikimiz bircə necə bir oyun fikirləşə bilərik, necə bir... Çünki bilirsiniz də, dünyada bütün proseslər qrup şəklində olur. Yəni, bütün nəticə çıxardan bütün proseslər, baxın, dünyanın məşhur insanlarını deyək də. Deyək ki, Bill Gates məşhur bir insandır, düzdür. Necə, Bill Gates tək işləyir, komandası yoxdur onun. Belə bir şey ola bilərmi ki, onun komandası olmasın? Universitet. Onda elə bir dənə rektor qoyarlar, ehtiyac yoxdur, qalan heç kimi. Elə rektor özü idarə eləyər də. Görürsünüz, yəni bu məsələlərə diqqət eləmək lazım. Abi, mən çox yaxşı vurğuluyursunuz ki, biz onları qapadırıq evə, yəni uşaqları. Bir dövrdən sonra gənclik çağları gəlir və cəmiyyətdə artıq belə bir sual yaranır. Biz nə istəyirik gənclərdən? Amin müəllimin vurguladığı məsələlərdə bəzən valideynə cəmiyyətə güvənmir və belə bir sual çıxır ortaya. Onları düzgün yönləndirməyən valideynlərdir yoxsa cəmiyyətdir? Buyurun, Samir. Amir müəllim yaxşı vurguladı. Bu, istər tələbəçi olsun, gənclərin cəmiyyətə inteqrasiyasıyla bağlı. Yəni, düzdür. Birinci kursa qəbul olmuş tələbə ilə artıq dördüncü kursa qəbul olmuş tələbə arasında çox böyük bir fərq vardır. Və bu da yenə Amir müəllim dediyi kimi, mən də demək istəyirəm ki, valideynlərin gəncləri, öz övladlarını qapalı şəkildə böyütməsidir. Hansı ki, biz özümüz də müəyyən fənləri tədris edirik tələbələrə, yəni tələbələr içərisində biz özümüz də oluruq. Həm karyera sahəsində, həm də fənnin tədrisi sahəsində və davamlı tələbələrlə ünsiyyətdəyik. Bu qapalı şəkildə tələbənin böyüməsi eyni zamanda onların digər belə deyək də, proqramlara, layihələrə qoşulmasına da təsir göstərir. Yəni, hazırki dövrdə belə deyək, təkcə universiteti bitirib diplom əldə eləmək deyil, eyni zamanda ixtisasa dair sertifikatların əldə olunması da tələb olunur. Aha, daha bəli. Çox belə deyək, iş həyatına addımlayarkən hansısa bir müəssisəyə CV ilə tələbə müraciət edərkən universiteti bitirdikdən sonra onun diplomundan çox hansı sertifikatları, oxuduğu dövrdə ixtisasa dair nələr əldə etdiyi tələb olunur, təcrübələri, bəli. Ona görə də tələbələr belə deyək də, cəmiyyətdən təcrid olunmamalı. Yəni, Amil mənim dediyi kimi, saatlı şəkildə, planlı şəkildə hərəkət edəməməlidir. Aha. Yəni, özünün düşüncə tərzi olmalıdır, özünün məqsədi olmalıdır. Və bu formada yəni yetişsələr daha açıq fikirli olarlar. Yəni bu formada
Düşünürəm ki. Zaman belə bir məsələ var. Əvvəllər bir dövr var idi ki, valideynlər övladlarının təhsil almasına o qədər də təşəbbüs göstərmirdi. Amma indi dövrümüzdə dövlətimizin də tələbi belədir ki, hər bir gənc təhsil almalıdır. Düzdür, bu yaxşı bir məsələdir təhsil alması, amma bəzən burada da səhvliklər var. Yəni bütün valideynlər çalışır ki, onların övladı universitetə qəbul olmalıdır. Qonşunun övladından geri qalmamaq məsələsi. Yəni sizə görə bu özü də cəmiyyəti biraz geri salan məqamlardan biri deyilmi? Bəli, hər kəs yəni oxuyacaq, təhsili olacaq deyə bir şey yoxdur da belə deyək. Kimisinin təhsilə marağı var, kimisinin yoxdur. Bunun üçün dövlətin peşə yönlü ixtisasları da vardır ki, peşə məktəblərinə də müraciət edə bilərlər. Yəni təkcə ali təhsil deyil, eyni zamanda peşə təmayüllü siniflər var, peşə liseylərimiz var ki, yəni oxumağa, belə deyək də, təhsil almağa marağı olmayan tələbələr aşağı siniflərdən, 9-cu sinifdən bu peşə təhsilinə yönələ bilərlər. Yəni mənə elə gəlir ki, bəzən valideynlər özləri bilavasitə öz övladlarını yorurlar. Biz az öncə bu məsələyə toxunduq. Həm evə qapadırlar, həm onların hədsiz dərəcədə böyük bir tələbləri var ki, sən bunu da etməlisən, onu da etməlisən və məni də qane etməlisən. Həmçinin mənim çöldəki o özüm üçün qurduğum bir reklam var da, xüsusilə buna reklam deyirəm mən. Onu hər zaman yüksəkdə saxlamalısan. Yəni qoy hamı desin ki, bunun övladı belədir, elədir və mən qürur duyum səninlə. Belə deyək də, bəzən valideynlər özləri öz övladlarını qapalı şəkildə, düz şəkildə, belə deyək də, kənara çıxmadan düz istiqamətdə yönləndirməyə çalışırlar, onları idarə etməyə çalışırlar. Yəni əslində bu belə olmamalıdır. Yəni uşağın marağı hansı sahiyədirsə, həmin sahiyə daha çox yönəlməlidir. Yəni bizdə konkret sahələr var ki, hə, övladım oxusun, bu ixtisasa yiyələnsə, biz özümüz belə deyək də, valideynlər onların əvəzinə qərar verir ki, hə, bu deyək ki, iqtisad yönlü ixtisaslara yönəlsə daha çox uğur əldə edə bilər. Ancaq yanılırıq. Valideynlər yanılır bəzən, əksinə olur. Düzdür, bəzən tələbələr, abituriyentlər ixtisas seçərkən düzgün ixtisas seçimi etməsələr də, yəni bu onların gələcək inkişafının qarşısını almır. Yəni onlar eyni zamanda öz maraq göstərdiyi sahə ilə məşğul ola bilərlər. Gələcəkdə onu daha da inkişaf etdirmək üçün ikinci təhsil də ala bilərlər. Yəni sırf şərt deyil ki, yəni marağı olmayan bir sahəni oxudu, bu bitdi. Yəni belə deyil. Yəni təhsil davam edir, özünü inkişaf etdirmək üçün ixtisas artırma kurslarına gedə bilər, ikinci təhsil ala bilər. Yəni bu sahədə hər tərəfli şərait var gənclər üçün. Mən bir buyurun Amin müəllim, əlavələrinizi edin. Bir məsələ var, o toxunmaq istəyirəm. Bizdə belə bir qayda var. Gənclərimiz universitetə girdiyi təqdirdə müəyyən olunmuş bir neçə fakültə var. Hamımıza bəlli olan fakültə. Hə, valideynlərin fikrinə görə o fakültələr günümüzdə prioritet sahədir, tələb olunan bir sahədir, onun övladına ora girdiyi təqdirdə, gələcəkdə orada işləyəndə daha çox hörmət eləyəcəklərinə inanırlar. İndi maraqlı bilirsiniz nədir? Belə bir proses var. Günümüz robototexnika dövrünə gedir. Və insanlar artıq, baxın, bir müddət sonra təyyarə biletini satan hər hansı bir insan onsuz da işsiz qalacaq. Niyə? İnsanlar hamısını telefondan həll edə bilir. Adam oturur. Onlayn şəkildə. Təyyarədə oturduğu yer daxil nə yiyəcək ona qədər qərar verir. Telefonda. Və biletini də alır, pulunu da köçürdür, şığın pulunu da ödəyə bilir, qazın pulunu da ödəyə bilir. Düzdür. Bunu qoyduq. Bu tamamdır. Demək ki, nəymiş? Demək ki, nəymiş? Elektronikaya doğru gedirik. Düzdür. Sual. Mənim övladım hüquqşünası oldu. Bu, getdi hansısa bir yerdə vəkil işləyir, düzdür. Gəlin, baxaq görək. O binanın internet, yəni kompüter sistemini, IT sistemini quran bir şəxs çox məvacib alır. Yoxsa həmin? Yoxsa hüquqşünası. Onu bir araşdırsınlar. Baxaq günümüzdə proqramçılar nə qədər məvacib alır. Onu bir baxaq. Ki, yəni insanlar var ki, oturur, sistem qurur. O sistemdən siz
xaricdən sifariş verdiyiniz bütün məhsullara görə ona pul ödəmək zorunda qalırsınız. Bunu hüquqşünas da ödəyir, müəllim də ödəyir, slesor da ödəyir, nə bilim, işsiz də ödəyir. İstənilən şəxs sifariş verdiyi təqdirdə onu sistem üzərindən sifariş verirsinizsə ona faiz ödəmək məcburiyyətindəsiniz. Günümüzdə, baxın, əvvəllər necə idi? Sosial fənlər bir ara deyirdilər ki, oğlum millət vəkili olsun, nə bilim, oğlum prokuror olsun, ittihamçı olsun, oğlum filan olsun. Ondan sonra dəyişdi bir müddət sonra. İndi keçdilər nəyə? Bankda işləsin. Ya, okey da, nəyə görə insanlar düşünmür ki, da, bəlkə oğlum hansısa məşhur bir maşının eskizini, layihəsini çəkəcək, məsələn, BMW-yə gedəcək. Elə bir şəxs yoxdur bizdə. Bizdə bilirsiniz, müəyyən səbəblər var, müəyyən mənfi səbəblər var hansı ki, valideynlər özləri övladlarının qolunu, qanadını belə deyək ki, qırırlar. Getmə, uzaqlaşma, ölkəndən kənara çıxma, mən də razıyam. Yəni, gedib hər hansı bir xarici ölkədə çalışıb, oradan gözəl təcrübələr əldə edib, gəlib burada onu tətbiq etmək daha yaxşı olar. Bizim inkişafımız üçün yaxşıdır. Amma biz axı onların gedib xaricdə də özünü göstərməsinə bir imkan yaratmırıq. Qorxularımız, bəzi qoyduğumuz sərhədlər onları kənara çıxmağa imkan yaratmadığımız təqdirdə onlar da inkişaf eləməyəcək. Ya bu təhlükə məsələsi var, hansı ki bizim ailələrimiz fikirləşir ki, gənclərimiz Avropaya getdiyi təqdirdə və yaxud da ki burada bayırda çox olduğu müddət ərzində ona hər hansısa bir nəsə olar və s. və ilaxır. Düzdür. Türkiyədə bilirsiniz də məlum zəlzələ baş verdi. İnsanlar axşam yatdı və evindən bayıra çıxmadan heç kim səhər oyanmadı. Düzdür. Heç kim Avropaya getmədi ki orada. Evin içi idi. Demək ki, nəymiş? Bunun insana təhlükənin olmağının cəmiyyətdə sizin olmağınızla bir əlaqəsi yoxdur. Siz yetişdirdiyiniz gəncə güvənmirsiniz ki, bu gənc mənim ailəmdən çıxırsa, bu arxasından nələr gələ bilər? Aha. Aydın məsələdir ki, gəncə tərbiyəsi zamanı güvən məsələlərində çox yaxşı öyrətmək lazımdır ki, o elə bir hərəkətlərlə, elə bir adımlarla həm də öz həyatından nələrə nail olacağını bizə daşlaya bilsin. Valideynlə irəli gəlir öhdəlik. Təbii ki, məsələlər. Baxın, bizdə, ailələrimizdə öhdəlik vermirlər. Bəli, öhdəliklərdən də danışacaq, amma fəsiləmizdən sonra biz keçid alırıq fəsilə, siz də fəsilə ərzində bizimlə fikir və suallarınızı bölüşə bilərsiniz. Qaydacı kanalı dəyişməyin. Biz söhbətlərimizə qaldığımız yerdən davam edirik və bu söhbətlərə təbii ki, siz də öz fikirlərinizlə və suallarınızla qoşula bilərsiniz. Yazın görək, bugün gənclərin özünü cəmiyyətimizdə müəyyən qədər təsdiq eləməsində hansı yanlışlıqlar var və onları cəmiyyətdən bir az da uzaqlaşdıran elə cəmiyyətin özüdür, yoxsa onların valideynləridir? Bax, bu haqda danışırıq. 050-243-9636 nömrəsi aktivdir. Biz az öncə bir məsələyə toxunduq ki, bugün məhz gənclərimiz xüsusilə də özünü təsdiq etməsi üçün imkan yaradılır. Amma bəzi valideynlər qarşılarına maneələr çəkirlər və cəmiyyətimizdə bu bəzi valideynlərin etdiyi yanlışlıqlardan biridir. Aysu xanım, sizə görə düzgün bir qiymətləndirmədirmi? Yəni övladım kənara çıxmasın, sadəcə bir diplomla kifayətlənsin demək. Buyurun. Təbii ki, hər bir ailə öz övladını qorumağa çalışır, lakin qorumağa çalışdıqca da bəzi hüquqlarını, xəyallarını, haqlarını əllərindən alır. Təəssüf ki, günümüzdə bu hadisələr çox-çox qarşılaşır və sırf buna görə də gənclər istəmədiyi ixtisas üzərində təhsil alırlar və xəyallarını gerçəkləşdirə bilmirlər. Lakin bunu demək istəyirəm ki, ailələrin bu düşüncə tərzlərini əslində dəyişə bilərik. Əgər bir gənc özünü sübut edə bilirsə və ailəsi də əgər həqiqətən övladının yaxşılığını düşünürsə, gənc öz bacarıqlarını, öz və bilik və istedadlarını göstərərək ailəni razı sala bilər. Lakin təəssüf ki, bəzi ailələr yenə bunları qəbul etmir. Lakin gənclər məsləhətim odur ki, öz olduqları yerləri də gözəlləşdirməyə çalışsınlar. Doğrudur, bəlkə də öz istədikləri ixtisas üzərində təhsil ala bilmirlər. Lakin məsləhətim odur ki, o ixtisas üzərində artıq yaxşılaşmağa çalışsınlar. Öz olduqları yerləri gözəlləşdirməyə çalışsınlar ki, artıq cəmiyyəti də gələcəkdə bir yerə gələ bilsinlər. Və məncə bunu bacarması üçün artıq bir sıra təşkilatlar vardır ki, həmçinin bunu qeyd etmək istəyirəm ki, həmçinin gənclərindən yanaşı abituriyentlərə də köməklər vardır ki, ixtisas seçiminə yardım layihəsi vardır ki, gənclərin öz ixtisasını necə seçəcəyini, hansı dəyərlərinin olduğunu, hansı bacarıqlarının olduğunu o layihə vasitəsilə öyrənmək olur.
Gənclər də bu sahədə həm öz bilik bacarıqlarını, öz dəyərlərinin nə olduğunu bilir. Ailələrinə də bunu başa sala bildikdə, ailələri onlara imkan yaratdıqda təbii ki də bu çox gözəldir. Lakin əgər bu imkan yaradıla bilmirsə, yenə təəssüfləməklərinə ehtiyac yoxdur. Çünki olduqları yeri də gözəlləşdirərək müəyyən bir yerə gəlmələri mümkündür. Aha. Amin müəllim, baxın, Aysu xanım çox yaxşı vurguladı ki, bəzən fikirləri dəyişə bilərik. Yəni öz məqsədlərimizi valideynlərimizlə müəyyən qədər anlaşıb bir ortaq nəticəyə gəlmək olar. Və belə bir məsələ var ki, bugün gənclər nə istəsə, məqsədləri nə olsa daha parlaq bir gələcək görmək mümkün olar sizə görə. Buyurun. Xanımız bir əvvəl vurğuladı, o olduğu yeri gözəlləşdirmək məsələsi. Bu, bilirsiniz, olduğu yeri gözəlləşdirmək, okey, yəni ən pis halda məcburi şəkildə gözəlləşdirmək. Vəziyyətlə barışır. Hə, ancaq belə bir proses var. Dayanmayan bir məsələ var, zaman. Zaman dayanmır. O necə? Baxın, siz gözəlləşdirə bilərsiniz oranı, amma bəzən olduğunuz yer sizə cəhənnəmi yaşadırsa, bu yaşadığınız zaman dayanmır. Baxırsınız ki, artıq 30 yaşınız var, bir dəfə baxırsınız, olur 35 yaş, sonra 40 yaş. Baxırsınız ki, sizdən geriyə bilirsiniz nə var? Xəyallar, dağınıq bir həyat. Xüsusilə yaşanmamış xəyallar. Onu demək istəyirəm, dağınıq bir həyat. Yetişdirə bilmədiyiniz insanlar, sizin çünki sevmədiyiniz bir şey insanlara necə tövsiyə edə bilərsiniz ki? Tövsiyə edə bilmədiyiniz insanlar və ən nəhayət geriyə qayıda bilməmək. Ondan sonra gəlir bilirsiniz hansı cəmiyyət? Etiraz edən cəmiyyət, narazı cəmiyyət, heç nəyi bəyənməyən cəmiyyət, xoşuna gəlməyən cəmiyyət. Və ən nəhayət, heç nə ilə qani olmayan cəmiyyət. Bu, idarə olunması çətin olan cəmiyyətdir. Adam nə deyir? Mən bəzən nəmcə deyirəm, deyirəm ki, baxın, bugün yetişdirdiyiniz bütün gənclər, unutmayın ki, sizin gələcək övladlarınızı yetişdirəcək. Yetişdirdiyiniz gəncləri elə yetişdirməlisiniz ki, gələcəkdə övladlarınızı həmin şəxsi yetişdirəndə heyfsizlənməyin. Çünki sizin bəhrəvizdə o. Siz Amin müəllim, o zaman belə bir sual yaranır. Bugün bax bu təbəqə, gənc təbəqə var ki, biz onlara baxanda gələcəyimizin biz istədiyimiz kimi parlaq olacağını görə bilirikmi? Mən sizə belə bir şey deyim. Bir şeyə sevinirəm ki, artıq gənclər kifayət qədər əvvəlki düşüncələrdən artıq azad olur. Azad olur. Artıq öz fikirlərini deyə bilir. Məsələn, bəzən mən bir yerdə bir müzakirə gedirdim. Müzakirə əsnasında bir nəfər var idi, dayanmadan deyirdi ki, mənə imkan yaradılmır, mənə falan şeydir. Mənim sualım buydu. Hal-hazırda mənlə qarşı-qarşıya durursunuz. İmkan deyəndə nəyə nəzərdə tutursunuz? Yəni, siz bura qədər gəlibsinizsə, bu imkan deyilmi? Yəni, bu sizcə mənlə bir yerdə oturub nə isə müzakirə eləməyiniz və bizə cəmiyyətin kanal elə bir məsələdir ki, hər kəsin evinə girir. Deməli, sizi hər kəs görür. Bacarığınızı sübut edin. Günümüzdə, baxın, 44 günlük müharibəmiz var. O müharibə bir prosesdir. Proses 30 ildir davam edir. Davam eləmək prosesi nədən ibarətdir? Heç bir zaman siz bu gün qərar verdim, sabahları döyüşə başlayırıq deyə bir cümlə qura bilməz. Baxın, ulu öndərimizdən başlayan və cənab prezidentin davam elətdirdiyi bir siyasət var. Bu nədən ibarətdir? 93-dən başlayaraq 44 günlük müharibəyə qədər hazırlaşılan böyük bir müddət var. O nədir? Yəni o 26 sentyabr tarixinə qədər olan böyük bir müddət var. Bəli. O nədir? Siz artıq mütəxəssisləri yetişdirməlisiniz.
Bunun için məktəblər açılmalıdır. Bunun için hərbi sahə inkişaf eləməlidir. Bunun için yeni nesil döyüş avadanlığı alınmalıdır. Onları istifadə eləyəcək şəxslər inkişaf edilməlidir, öyrədilməlidir onlar. Kadrlar yetişdirilməlidir. Ondan başqa sizin büdcə sahəviz güclənməlidir. Çünki müəyyən bir məbləğ tələb edir o. Üstəgəl sizi dəstəkləyəcək böyük təşkilatlar, güclərviz, dövlətlər olmalıdır. Ki sizin fikrinizlə razılaşsın. Bütün bunların hamısı böyük bir prosesdir. Təhsil prosesidir. Bunun hamısı sırayla gəlir. Ona göre 30 ilə yayılır. Yoxsa vaxtından əvvəl hər baxın. Cənab Prezidentin vurğuladığı bir məsələ var idi. Mən nəyi nə vaxt necə edəcəyimi çox yaxşı bilirəm. O bilirsiniz nədir? Yəni vaxtından əvvəl hərəkətə keçərsinizsə böyük problemlər olar. Günümüzdə orada vuruşan o texnikanı istifadə eləyən də bizim gənclərimiz idi. Hansı ki inkişaf eləyə gəlmişdilər. Bizim hal-hazırda danışdığımız inkişaf eləyən müəyyən bir qisim gəncdən getmir söhbət. Biz istəyirik ki bu məsələlərə biganə qalan, qıraqdan yanaşan gənclərimiz bilsinlər ki o gəncdə yəni bu yaradılan bütün şərait, yəni qoşulmayan gənclərin kim qarşısını aldı ki siz falan texnikanın istifadəsini öyrənməyin. Okey, eyni zamanda bəli, baxın. Bəli. Xarici ölkəyə getməyimiz üçün, təhsil almağımız üçün beynəlxalq proqramlar var. IELTS olsun, TOEFL və s. və ilaxır, düzdür. İngilis dilində müəllimlərimiz var, düzdür. Bunun oxuyub sizi xaricə universiteti qazanmağımızın qarşısını kim alır? Yəni bunu sizin qadağan qoyan kimdir? Siz nə vaxt getdiniz, bir imtihan verdiniz, imtihanı verəndən sonra bir valideynimizle oturursunuz qabağa ki, artık mən xaricə gedirəm. Valideyn fikirləşir ki, bu düşüncəli şəkildə bu işləri gördü və indi getmək istəyir. Bir dəfə necə edirlər, bilirsiniz? Baxın, bizim valideynlərə gənclərimizin yanaşma tərzi var. İzah eləmək tərzi var. Necə yanaşırlar? Bir anda gəlir valideynin yanına. Deyir ki, mən dostum Rusiyaya gedibdi. Mən də getmək istəyirəm. Valideyn soruşur, niyə? Mən dostum getdi ora. Mən də getməliyəm. Okey da tamam, niyə? İzah eləyim bilək də. Baxın, bizdə gənclərimizin bax valideynə o tərzdən yanaşma tərzlərində bir problem var. İzah eləmə tərzlərində problem var. Düzdür, bəzən mənə deyirlər ki, yox, valideynlərimiz bizi dinləmir. Deyirəm, təbii ki, dinləməyəcək. Sən deyirsən ki, falan kəsin oğlu falan yerə gedib. O da falan kəsin oğlunu tanıyır, bilir ki, o normal yerə getməyib, nəsə edir. Deyir, valideyn mənim qarşımı kəsir. İzah eləyə bilmirəm da. Yəni çəkdiyimiz nümunə düzgün deyil, amin mən. Bunu vurğulamaq istəyirsiniz ki, biz yanlış adamlara baxıb istiqamət almaq istəyir. Bu da düzgün olmur. Onu da valideyni izah eləməyə çalışırsınız. Okey, yoxsa siz durub desəz ki, baxın, mən IELTS-dən 6.5 yığmışam. Bu da mənim İsveçrənin Zürikdən olan universitetdən sənədim. Valideyn onu da bilir ki, onu neçə nəfər yığa bilir ki, o balı və yaxud o sənədi neçə nəfərə təqdim edə bilərsiniz. Okay? Yoxsa siz gəlişi gözə gəlirsiniz, valideynin qabağında oturursunuz, bir anda deyirsiniz ki, mən buraları xoşlamıram, gev gəlməyəcəm. Və bu təbii ki, valideyn üçün xoşa gəlməz bir mənzərə. Valideyn də deyir ki, deməli bu mənim qoru çıxır gedir, xoşa düşmədim. Niyə? Başlayır səd qoymağa. Baxın, bu belə olmalı deyil. Azərbaycanda günü bugün böyük beynəlxalq tədbirləri keçirmək üçün gənc var və bunu sübut eləmişik biz günümüzə qədər bir çox beynəlxalq tədbirlərlə. Şükür Allah, torpağımızı geri qaytaran gənclərimiz var. Bu məsələnin arxasında duran və cənab prezidentimizin ətrafında sıx birləşən gənclərimiz bunu ürəyinlə hərbi komissarlığın qabağında könüllü sübut elədi. Bu gənclər də bizim idi. Amin mən, bugün yaxşı bir məsələdir ki, biz inkişaf edən kateqoriyaya aid olan gəncləri görə bilirik. Bunun müəyyən təşkilatlar, müəyyən qurumlarda həm əməkdaşları kimi, həm də onların üzvləri kimi görmək mümkündür. Bəzən isə onların könüllü fəaliyyətində iştirakına tanış olub, yaxından şahid oluruq. Və bir kateqoriya gənclər var, daimi şəkildə ya çayxanada deyərdim ki, vaxt keçirən bəzi oğlanlar və yaxud da kafe restoranda gəzən, amma universitet tələbəsi olan xanımlar, yəni hər iki kateqoriyada boş zamanını səmərəsiz keçirən kateqoriyada. Və sonra da şikayətlənirlər ki, bugün iş yoxdur. Bugün iş yoxdur, yoxsa bugün mütəxəssis kimi yetişən gənc mi yoxdur? Yəni müəyyən bir kateqoriya. Buyurun, Vüsal Bey.
Belə deyək, hazırki dövrdə yetər sayda iş yerləri var. Sadəcə tələbələr düzgün istiqamətlənmir, ixtisaslarına, peşələrinə düzgün şəkildə maraq göstərərək, yəni belə deyək, təcrübə əldə etmirlər. Ona görə də həmin şəxslər daima narazılıq eləyir, iş yoxdur. Bəzən biz özümüz təcrübə karyera bölməsi olaraq, bəzən yox, davamlı olaraq biz vakansiyalarla bağlı axtarışdayıq. Aha. Məzunlarımıza bu vakantiyaları təşrif edirik müxtəlif sosial şəbəkələr üzərindən. Və onlar bizdən soruşurlar ki, həmin dəqiqə onlar əmək haqqını maraqlanırlar. Yəni, aha, təcrübə yox, ortada bir şey yox, ancaq əmək haqqı maraqlanırlar. Yəni, mənəvi cəhətdən qazanacaqlarına deyil də maddi, bə, maddiyyatı əsas düşünürlər. Ki, və biz onlara bir şəkildə izah eləməyə çalışırıq ki, yəni, təkcə maddiyyata qaçmayın. Müəyyən bir sahədən başlayıb, aşağı kateqoriyadan yüksəyə doğru inkişaf eləmək lazımdır. Yəni siz təcrübəsiz olduğunuz halda heç kəs sizə yüksək məvacib təşrif eləməyəcəkdir. Yəni fərdlər özlərini yetişdirməlidirlər. Bunun üçün biz davamlı olaraq universitetimizdə artıq ənənəyə çevrilən və bir çox universitetlərdə də bu proses həyata keçirilir. Məzunlar üçün əmək yarmarkaları təşkil edirik və bu öz universitetimizdə hər il bu proses təkrarlanır. Burada biz məzunlarımız və ötən illərin məzunları üçün rahat bir, əlverişli bir mühit yaradırıq. 40-a yaxın, 30-a yaxın müəssisəni dəvət edirik universitetimizə və onlar öz mövcud vakansiyalarını təşrif edirlər. Və eyni zamanda məzunlarımız da belə deyək, müəssisəyə getmədən yerindəcə bir neçə dənə istədikləri belə deyək, ixtisaslar üzrə müəssisələrə müraciət edə bilirlər. Yəni, və bu onların işsizliyin aradan qaldırılmasında, yəni belə deyək, əziyyət çəkmədən hansısa bir vakant yerə müraciət eləməkdə onlar üçün böyük bir dəstəkdir. Yəni, sadəcə qalır burada məsuliyyət, sadəcə qalır məsuliyyət öz üzərlərinə. Hətta ona da belə deyək, həmin o maraqsız tələbələr vardır ki, heç nəyə maraq göstərmirlər, ancaq başqa işlərlə məşğuldurlar. Ora belə sual verirlər, gələk ki, görəsən bizi işlə təmin edəcəklər. Sən nə vaxt bir addım attın ki, sonra da yəni, danışa bilirsən ki, belə deyək, iş yoxdur. Yəni, yetər sayədə iş var. Sadəcə savadlı kadr kimi hər bir fərd özünü yetişdirməlidir. Bayaq Amir müəllim də vurğuladı. Universitetin öhdəsinə düşən sadəcə təhsil verməkdir. Yəni, artıq sənin ixtisasın üzrə peşəkar kadr kimi yetişməyində özünün də böyük rolun olmalıdır ki, özünü yetişdirəsən. Müəyyən kateqoriya ixtisaslar vardır ki, hazırki dövrdə abituriyentlər universitetə qəbul olan zaman həmin ixtisaslara maraq göstərirlər. Ancaq hazırki dövrdə mühəndis texnologlara, mühəndislik ixtisasları üzrə kadrlara daha çox ehtiyac vardır. Var. Bəli, bu sahədə belə deyək, abituriyentlər... Belə düşünülür ki, Vüsal müəllim, o ixtisaslar, vurğuladığınız ixtisaslar o qədər də təbliğ olunmur. Yəni, insanlar tərəfindən təbliğ olunsa, düşünürəm ki, necə məsələn, müəllimlik peşəsini hər kəs istəyir ki, övladı, indi xanımlar əksəriyyəti müəllim olsun. Yəni, texnologlar xüsusilə, əgər biz müəyyən bir cəmiyyətdə təbliğ eləsək, yəqin ki, onların da sayı günü-gündən arta bilər. Müasir zəmanədə və müasir zəmanənin tələbləri var. Sizin də az öncə vurğuladığınız kimi təcrübə lazımdır günümüzdə hər hansısa bir işdə çalışmaq üçün. Və tamaşaçımızın vurğuladığı məhz dövrlə bağlı bir mesaj var. Yazır ki, sabahınız xeyir olsun, xoş gördük hər birinizi. Aktual bir məsələyə toxunmuşsunuz. Deyim ki, əvvəllər belə idi. Daha çox bəylərə icazə verilsə də xanımlar daha çox evdə qalmağa məhkum idi və onların təhsil alması bəzən hətta evdən bayrə çıxmasına belə imkan yaratmırdılar. İndi də var belə valideynlər, hansı ki, qoymur qız övladları könüllü belə olsun. Mən buna tənqidi yanaşıram və sizcə nə etsə daha yaxşı olar? Aysuxam, az öncə də vurğulamışdıq könüllü proqramını. Mən istərdim bu haqda sizin də fikirlərinizi alaq. Tamaşaçımızın düşüncələrinə yanaşmanız necədir? Bəli, təəssüf ki, qeyd edildiyi kimi artıq bəgin də hələ də inkişaf etməyimizə baxmayaraq, hələ də bəzi ailələrdə artıq qız uşaqlarına təhsil haqqı verilmir. Bu düzdür, zaman keçdikcə və inkişaf etdikcə bu say azalır, lakin artıq hələ də var. Bu günüm, mən inanıram ki, bu günümüz keçdikcə bu artıq bu ailələrin sayı da azalacaq və olmayacaq.
Amma bunu deyə bilərəm ki, könüllü fəaliyyətləri həqiqətən ailədə sıxılmış qızlar üçün və ya haqları əlindən alınmış bəzi qızlar üçün böyük bir fürsətdir ki, könüllü fəaliyyətlərində onlar qoşulduqda artıq qızlar öz haqlarının nə olduğunu, öz dəyərlərinin nə olduğunu bilirlər və özünü cəmiyyətlə tanıdırlar. Sosiallaşmaq çox böyük bir faktordur ki, insanlar sosiallaşdıqca artıq iş müsahibələrində də özlərini inandırma qabiliyyətləri yüksək olur və özlərini cəmiyyətə daha rahat ata bilirlər ki, bu da könüllü fəaliyyətləri böyük bir rola sahibdir. Mən məsləhətim odur ki, tələbələrə ailələri düzdür, nə qədər onları sıxsa da, nə qədər onların bəzi haqlarını əlindən alsa da, çalışdıqları qədər könüllü fəaliyyətlərinə qoşulsunlar və bu ilk addım atmaqdan qorxmasınlar. Təəssüf ki, bəzi qızlarımız bu ilk addım atmaqdan qorxurlar və ailələrinin çəkindikləri üçün heç bir könüllü fəaliyyətlərinə qoşulmurlar bu universitet ərzində. Lakin məsləhətim odur ki, bu ilk addım atmaqdan qorxmasınlar və həqiqətən könüllü fəaliyyətlərinə qoşulduqca görürlər ki, onlar necə sosiallaşmağa başlayırlar və cəmiyyətə necə atıldıqlarını görürlər. Bu da onların gələcək iş imkanlarında çox böyük təsir göstərir. Həm də öz bilik və bacarıqları nə qədər artdığını zaman keçdikcə aydın şəkildə görürlər. Aha. Onda belə bir düşüncə yarana bilərmi ki, yəni bizim olduğumuz cəmiyyət bizi rəndələməyə imkan yaradan bir cəmiyyətdir. Yəni bizim formalaşmağımız üçün uyğun olan bir cəmiyyət, amma biz seçdiyimiz cəmiyyət təbii ki. Bəli, hər bir fərd əslində bir cəmiyyətdir. Hər bir düşüncə də bir cəmiyyətin formalaşdırır. Və hər bir insan öz düşüncəsini məncə formalaşdırsa, cəmiyyətdəki bu səhv düşüncələrin də qarşısını almış olarıq. Əslində, hər bir qızımız öz haqlarını tanımış olsa, öz haqlarını qoruya bilsə, cəmiyyətdə bu yanlış düşüncələr də olmaz və qızlarımızın bir çox haqları əlindən alınmamış olur. Bir çox gözəl söz var Hacı Zeynal Abidin Tağıyev deyir ki, bir oğluna siz təhsil verməklə, bir şəxsə, bir qadına təhsil verməklə bir ailəni və bir cəmiyyəti təhsilləndirmiş olursunuz. Çünki qadın anadır, qadın həm də evin idarəçisidir bir növdə, həm də qadın öz təhsilini, öz övladlarını ötürüb o cəmiyyətə töhfələr verə bilər. Amin müəllim, mən istəyirəm fasilədən sonra məhz elə gənclərlə çalışan bir mütəxəssis kimi məhz təbii ki, sizin də fikirlərinizi eşidək. Yəni, bugün məhz elə tamaşaçımızın vurguladığı bu məsələ, hansı ki, xanımlarımıza qarşı hələ də qalan bu düşüncənin səbəbləri nələrdir? Qayıdacaq bu mövzuya təbii ki, fasilədən sonra. Biz keçid alırıq fasiləyə. Bugün isə biz gənclərdən danışırıq və onların məşğulluğa cəlb olunmasını müzakirə edirik. Sizin də sual və fikirləriniz bizim üçün maraqlıdır. Necə yanaşırsınız bu məsələlərə? Yazın 050 243 96 36 nömrəsinə ünvanlayın. İndi isə biraz ara verək. Qaldığımız yerdən davam edirik. Söhbətlərimizdə məhz gənclərin bugün məşğula cəlb olunması ilə bağlı müzakirələrimiz davam edir. Sizin də sual və fikirləriniz bizim üçün maraqlıdır. Amil müəllim, mən istəyərdim ki, az öncə vurguladığımız bu xanımlara yanaşmanın bugün hələ də müəyyən mənfi səbəblərinin mövcud olmasını biraz danışaq. Buyurun. Ya bu, biraz əvvəl tamaşaçımız bir xanımımız yazıb. Mən əvvəlcə yalnız xanım və bəy deyil də, bütün gənclərdən bir şeyi xahiş edeyim. Düzdür, biraz əvvəldən valideynlərin üzərinə doğru gedirik. Bir dənə nüans var, ora toxunum. Bütün gənclərdən xahiş edirəm. Xanımlar, bəylər, fərq eləmir. Özünü yetişdirəndən sonra evə gedəndə ailəsinə nağıllı göstərməsin özünü. Yəni, yetişdirə bilərsiniz siz özünüzü. Unutmayın ki, bura qədər də onlar sizi yetişdiribdir. Evə gedirsiniz, gedəndə çox xahiş edirəm. Valideynləri özümüzdən daha aşağı görməyə çalışmayın. Bu olduğu müddət ərzində bu dediyimiz proses dəyişməyəcək. Çünki qonşuda bişən sizə də düşür. Necə? Qonşunun qızının oxuduğu, qonşunun oğlunun özünü hazırlayandan sonra evdəki verdiyi cavabların nəticəsi bu biri evdə valideynlərə təsir edir. Ehtiyac deyil bunlar. Siz yaxşı təhsil də ala bilərsiniz, yaxşı özünüzü inkişaf da elətdirə bilərsiniz. Bunun evdə insanları hər hansı bir şəkildə aşağı salmaq mənasına gəlməməlidir. Bu gəldiyi müddət ərzində mütləq bu qonşu digər qonşuya çatdırır. Çatdırdığı tərzdə evdə bir sıxıntılar yaranır, problem yaranır. Bəlkə də onun övladı elə olmayacaq. Amma bir məsələ var, valideyn artıq qorxur. Bu yaxşı bir şey deyil. Və valideyn gördüyündən artıq özünə dərs götürməyə başlayır. Bəli, çəkinir. Bu yaxşı bir hal deyil, yaxşı bir şey deyil. Yenə deyirəm, yetişdirin özünüzü. Bunda bir problem yoxdur.
ki, bəzən hansı ki bir söz var, deyir ki, mən bəzi gənclər var, deyir, biz günümüzdə daha ağıllıyıq. Niyə? Biz kompüteri bilirik. Əvvəlkilər kompüteri bilmirdilər. Ya bu kompüteri siz olduğu kimi sizin qabağınıza gətirməyiblər. Kompüteri başlayanda birinci bir otaq boyda olub, onu kimsə düzəldib, sizdən qabaqçılar. Ondan sonra biraz balacalanıb, sonra balacalanıb, sonra biraz da balacalanıb, indi bir balaca bir, yəni özünüzü hərləyə bilirsiniz. Şey, demək ki, bunun bir başladığı otaq boyda olduğu dövrlərdə bunları işləyən sizin ata və babalarınız olub. Okey, kompüteri yaxşı bilə bilərsiniz. Amma bir məsələ var. O kompüteri bura gətirəcək insanlar olub. Onları evə gedəndə aşağılamayın. Yaxşı bir şey deyil o. Baxın, mən bunu gənclərdə gördüyüm üçün deyirəm. Yaşayırıq biz bunu. Okey, bu yaxşı bir hal deyil. Mən istəmirəm əslində bu nüanslara toxunum. Bir dəfə əslində mən radioda olanda, sizin radioda olanda bir müraciət var idi ki, mən sürücüyəm, driverəm. Kədəbəydən səhv eləməmsə müraciət eləmişdim. Mən driverəm və sürücüyəm, üzr istəyirəm, sürücüyəm, mən iş tapa bilmirəm. Mənim cavabım buydu. Bir gündə, bəlkə də 5000 adam sürücülük vəsiqəsi alır. Sizin 5000 nəfər sürücüdən fərqiniz nədir? Siz həqiqətən də yaxşı sürücüsünüzmü? Yəni, ikinci məsələ, 5000 nəfəri işlə mi təmin eləməlidirlər? Bunlar hamı sürücülük vəsiqəsi alır. Baxın, sürücü olmaq məsələsi sizdə necədir? Adamın 25 il stajı var, sizdə o müəyyən kateqoriyalar var da, onlar artır, siz artıq bundan sonra bilirsiniz. Balaca maşın sürən birisi deyə bilməz ki, mən rahat şəkildə böyük bir kamaz idarə edəcəm. İcazə yoxdur. Onu oxuyub almalısınız. Okay? Yoxsa mən hər kəs kimi gedib sürücülük vəsiqəsi almışam. Mən niyə iş tapa bilmirəm? Amir müəllim, çox yaxşı vurğuluyursunuz ki, mütəxəssis kimi yetişəndən sonra iş tapmaqda əgər çətinlik çəkər isə bu zaman şikayət etmək lazımdır. Yəni o yarımçıq papaqçılıq düzgün də bir iş deyil. Təbii ki, bunu Nizami Gəncəvi də öz misralarında vurğuluyor. Baxın, bizdə çox üzr istəyirəm, iş yerləri var. Necə? Ölkəmizdə kifayət qədər aqronoma ehtiyac var. Yaxşı aqronomlara ehtiyac var. Yetişsinlər, gələcəkdə yaxşı aqronom olsunlar, kifayət qədər də böyük məvaciblərə tələb edirlər. Və yaxud da ki, bir müddət bundan qabaq Amerika səfiri bir iş elan eləmişdi, bağban. Amerika səfirinin bağbanı. Maraqlı nə idi bilirsiniz? 5000 dollara yaxın maaş təklif edirdi. Bəlkə də 5 ay, 6 ay o vakant yer boş qaldı. Bizim üçün maraqlıdır, bizim gənclərimizə nə lazımdır və bugünkü mövzumuzla bağlı bizim arayış sujetimiz var. Mən istərdim sujetimizə keçid alaq söhbətim bu yerində. Sujetdən sonra isə müzakirələrimizi davam edək. Siz də izləyin əziz tamaşaçılar və izləyən ərəfədə bizimlə sual və fikirlərinizi bölüşməyi də unutmayın. Bir sıra sahələrdə işə qəbul zamanı tələb olunan təcrübə gənclərin, xüsusilə ali təhsili yeni başa vuranların əsas probleminə çevrilibdir. Belə ki, onlara əksər hallarda sizinlə əlaqə saxlanılacaq, sizə geri dönüş ediləcək deyilsə də, gənclərin iş təcrübəsi olmadığı üçün işə müraciətləri cavabsız qalır. Belə halda bizi maraqlandıran bir sual var. Gənclər işləmədən təcrübəni necə qazana bilərlər? Hər bir təzə işçinin karyera artım arzusu var. Bu, məqsəd yönlüyün sübutudur. Ancaq çox təəssüf ki, bugün gənc mütəxəssislərə iş tapmaq elə də asan məsələ deyil. Əgər iş təcrübəniz yoxdursa və əmək sahəsində ilk dəfə çalışmağa hazırlaşırsınızsa, məsələ bir qədər də mürəkkəbləşir. Lakin yaxşı vəzifədə irəliləmək hər bir kəsin böyük səylər tələb edir. Əmək bazarında sərt rəqabət şəraitində heç kim karyera pillələrini 10 pilləni birdən keçə bilməz. Yalnız öz üzərində çalışmaqla irəliləyə bilərsiniz. Gənclərin üzləşdikləri problemlə bağlı suallarımızı cavablandıran müsahibimiz bildirir ki, gənclərin məşğulluğa cəlb olunması və təcrübə əldə etmələri üçün dövlətimiz tərəfindən bir çox imkanlar yaradılır. Gənclərin əmək bazarının tələblərinə uyğun olaraq rəqabətdə davamlı peşələrə yiyələnməsi istiqamətində işlər aparılır. Dövlət Məşğulluq Agentliyinin peşə hazırlığı kurslarına son bir ildə 2332 gənc
cəlb olunaraq onlara müasir əmək bazarının tələblərinə uyğun peşələr öyrədilib. Qeyd olunanlarla yanaşı, gənclərlə bağlı bir sıra yeni aktiv məşğulluq layihələri də icra olunur. Həyata keçirilən aktiv məşğulluq tədbirlərinin əsas hədəflərindən biri də gənclərin əmək bazarına inteqrasiyasını dəstəkləməkdir. Agentlik tərəfindən gənclərin məşğulluq imkanlarının artırılması üçün bir-birinin ardınca layihələr həyata keçirilir. Bu istiqamətdə işlərin davamı olaraq ötən il agentlik tərəfindən 16 min ədək gənc münasib işlərlə təmin olunub. Bakı və bölgələrdə gənclər üçün webinarlar, konferanslar, kariyera sərgiləri və yarmarkalar təşkil olunur. Gənclər bu tədbirlərdə kariyera planlaması, düzgün ixtisas peşə seçimi, iş axtarışı yolları, CV, istək məktubunun hazırlanması, müsahibiyə hazırlıq və s. mövzular üzrə məlumatlandırılırlar. Sujetimizi izlədik. Sujet üçün isə müxbirimiz Günay Əsgərvaya təşəkkürümüzü bildirib. Məhz gənclərin çalışmadan necə təcrübə toplaması haqqında xüsusilə bugün də bizim müzakirələrimiz davam edir və sujetdə də bu nüanslara toxundular. İzlədik və təbii ki, bizim də söhbətlərimiz qaldığı yerdən davam edir. Tamaşaçımızın elə bu fasilə ərzində bizimlə bölüşdüyü sualı və fikri var. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Vurğuluyum ki, heç kim təcrübə yığdıqdan sonra, könüllülük prosesini iştirak elədikdən sonra gəlib mağazada satıcı çalışmaq istəmir. Məsələn, marketingi bitirmiş bir tələbə heç vaxt gəlib mağazada satıcı işləməyi özünə sığışdırmaz. Çünki o düşünür ki, satıcı işləmək biraz da eyibli işdir. Amma başa düşmürlər ki, heç kəs gətirib sizə dəridən oturacaq verib deməyəcək ki, gəlin bu ofisin rəhbəri siz olun və bu insanları əmr edin. Təəssüf ki, gənclərimizin istəyi isə bundan ibarətdir. Bəli, yaxşı bir məsələyə toxunub əslində tamaşaçımız. Çox gözəl vurğuluyor ki, məsələn, marketingi bitirən bir gənc istəmir, məsələn, gəlsin satıcı işləsin, özünü sığışdırmır. Amma sıfırdan bir yerdən başlamaq lazımdır, Vüsal müəllim. Yəni, bizim burada xüsusilə gənclərimizin etdiyi səhvlər nələrdir? Biz niyə bax belə biraz həm çəkinirik bəzən çalışmaqdan, amma həm də istəyirik ki, hər şey mükəmməl olsun. Buyurun. Belə deyək də, gənclər hər şeyin, çox gənclər, bəzi gənclər deyək, müəyyən bir hissəsi var ki, onlar istəyir ki, asandan, yəni hər şeyi daha asan əldə eləsinlər. Yəni, onlar təhsilli olduqları üçün hər şey, bütün qapılar onlara açıqdır. Yəni, elə başa düşürlər ki, diplom əldə etmək işin %90 hissəsini həll ediblər də, belə deyək. Ancaq bu hələ başlanğızdır onlar üçün. Bayaq da vurguladığımız kimi müəyyən könüllülük proqramları var, müəyyən sahələrdə onlar öz BD-də hazırda kurslar var ki, onlar ixtisaslar üzrə, BD-də ixtisaslara uyğun olaraq təlimlər keçirlər. Ödənişli, eləsi var ki, ödənişsiz, webinarlar olur, onlara qoşula bilərlər. Yəni, bu formada öz ixtisaslarını mükəmməlləşdirə bilərlər. Yəni, sırf onu deyim ki, ola bilər, bayaq tamaşaçımızın vurguladığı kimi, könüllülük proqramlarında iştirak edib, müəyyən qədər sertifikatları var, ixtisas üzrə müəyyən təcrübələri var. Həyatda hər şey ola bilir. Ola bilər ki, aşağı bir kateqoriyadan başlanmaq məcburiyyətində ola bilir. Ancaq bu o demək deyil ki, yəni onun üçün qapılar bağlanıb. Ola bilər, satıcılıqdan başlaya bilər, çətini bir yerdə işləmək lazımdır. Yəni, o işə başladığın kənardan təşriflər çıxır. Yəni, cəmiyyətə artıq inteqrasiya olunduqca qapılar özü sənə, belə deyək də, avtomatik olaraq açılır. Yəni, cəmiyyətə atılmaq lazımdır. Yəni, bu iş mənim üçün aşağı səviyyəlidir, yuxarı səviyyəlidir. Yəni, belə şeylərə biraz, belə deyək də, önəm verməmək lazımdır. Çox gənclərimiz bundan çəkinir, Amil müəllim. Yəni, birdən satıcı işləyərəm, mənim adıma, soyadıma biraz xələr gələr. Deyərlər, filan kəsin oğlu və yaxud da filan kəs filan mağazada satıcı işləyir. Niyə var bu düşüncələr? Mən arzu eləyərdim ki, gənclərimiz biraz empatiya eləməyi bacarsınlar. Necə? Baxın, gedirsiniz iş görüşməsinə. Və qarşınızdakı sahibkardır. Gedib sahibkardan biri sizi nə gözləyirlər? Sahibkar sizi çağırıbdır. Özü çıxın, sizi onun yerinə qoysun. Sual. Siz əziyyət çəkirsiniz 30 il, hər hansı bir iş yeri vurursunuz. İndi işçi götürürsünüz. Yerlərini dəyişsinlər də. Qarşıdakı gəlir, deyir ki,
Mən müsahibiyə gəlmişəm onun üçün. Sən 30 il zülüm çəkdiyini çəkil kənara mən müdür işləyəcəm. Özü razıdırsa problem deyil. Baxın, empatiya eləməyi bacarmaq lazımdır. Deyirik ki, məsələn, məsələn, dediyimiz ki, marketing sahəsini oxuyub. Siz marketing sahəsini bitirən kimi siz necə düşünürdünüz? Siz fikirləşirdiniz ki, məsələn, sizə böyük bir dənə ticaret mərkəzinin müdürü çıxacaq işdən. Yəni sizi birbaşa ticaret mərkəzinin müdürü qoyacaqlar. Tamam, saçımız dediyi kimi dəridən olanı oturacağını sizə təhvil verəcək. Hə, yəni o niyə elə düşünürlər? Sizə. Yəni onu sadəcə özlərində bir maraqlansınlar ki, özləri elə bir şey eləsələr, deyək ki 30 il çalışıblar. Biri gəlir deyir ki, mən bu gün universiteti bitirmişəm. Siz çıxın mən işləməli. Əgər özü problem deyilsə alındıra bilər. İkinci məsələ. CV yazmaq məsələsi. Mən bir məsələyə toxunum. Bu, baxın, çox incə bir məsələdir. Bizdə niyəsə gənclərimiz CV göndərəndə hansısa bir şirkətə. CV-ni bilirsiniz necə göndərir? Mən buyam. Deyə CV göndərir. Ancaq deyirlər ki, biz sizə geri dönüş eləyəcəyik. O, biz siz nə deməkdir? Yəni, siz nə istədiyinizi özünüz bilmirsiniz. Bu, o deməkdir. Məsələn, ya gedirsiniz, X bir, hansısa bir şirkətə müraciət edirsiniz, düzdür. CV-vizi verirsiniz. O da onu CV-ni balansa otusturur, düzdür. O nə bilsin ki, siz hansı iş üçün CV verirsiniz? Sual. Başa düşdüm da, bax, siz universiteti bitirmişsiniz, oxuyursunuz, siz marketingi bacarırsınız və s. və ilaxır. Düzdür, yazıb ki, mən marketingdən məzun olmuşam, düzdür. Adamlarda bəlkə marketinqlə bağlı ümumiyyətən iş yeri yoxdur. Sizə niyə geri dönüş eləsinlər ki? Maraqlanmışsınız bir CV verdiyiniz iş yerində. Sizə uyğun hər hansı bir vəzifə varmı? Məsələn. Yəni onda biz belə anlayıram ki, elə nə olur olsun prinsipiyle hələ də yaşayırıq. Ona görə də geri dönüş eləyəcəklər. Nə vaxt ümumi nəyəsə ehtiyac olsa, yəni ümumi hər şeyi idarə edən olsa, onda o həmin şəxsi çağıracaqlar. Baxın, CV-də belə bir qayda var. Konkret, baxın, kadrlar şöbəsi CV-ni belə balans otusturur. Konkret olaraq yazırsınız ki, mən mükəmməl təşkilatçıyam. Adam onu CV-ni balans otusturanda təşkilatçılar bölməsini otusturur. Nə və ona təşkilatçı işi lazım olanda qaldırır o sənədləri, sizi çağırır. Düzgün CV necə yazılmalıdır, bundan danışdıq, nələrə riayət edilməlidir. Mən istəyirəm fasildən sonra Amin Məmilə gənc qonağımızla birlikdə bunu da müzakirə edək. Çünki çox yanlışlıqlar var məhz bu CV məsələsində. Həyatımızı dəyişən bir məqamdır, amma yanlışlıqlarımız çoxdur. Amma fasildən sonra qayıdacaq təbii ki bu mövzuya. İndi isə keçid alırıq fasiləyə. Siz də fasilə ərzində bizimlə fikir və suallarınızı bölüşə bilərsiniz. Bugün gənclərdən danışırıq. Bugün isə biz məhz gənclərin məşğulluğa cəlb olunmasından danışırıq. Gənclərin əksəriyyəti işsizlikdən şikayətlənirlər, amma burada səbəblər nələrdir və biz nə yanlışlıqlar edirik ki, müəyyən qədər biz də işə qəbul ola bilmirik. Bax, bu haqda müzakirələrimizi davam etdiririk. Siz də bizə qoşulun və müzakirələrimiz daha maraqlı olsun. Biz az öncə də vuruladıq bu CV məsələsini. Günümüzdə CV yaza bilməyən gənclərin də sayı kifayət qədər var. Düzdür, biz deyirik, texnologiya dövrüdür. Bugün hər bir informasiya bazasına bir axtarışla çatmaq olar. Sadəcə olaraq tənbəllik də var və tamaşaçımız elə indi yazır ki, salam, hər vaxtınız xeyir olsun. Bugün ölkəmizdə keçirilən müəyyən layihələr var ki, onlar da gənclərin bir çox məsələlərdə məlumatlı olmasına köməkli edir. Elə mənə elə gəlir ki, düzgün yazılmayan CV də çox zaman bizim iş uğurumuza birbaşı balta vura bilir. Yaxşı olar ki, mütəxəssislərdən məsləhət alaq. Aysu xanım, elə mən istərdim bu haqda sizin də fikirlərinizi eşidə. Gənclərimizə nə tövsiyə edərdiniz bundan bağlı? Təəssüf ki, günümüzdə bir çox gənc əziyyət çəkmədən müəyyən bir yerə gəlməyə çalışır. Lakin təbii ki də bu mümkün deyil. Mən iş sahəsinin bir mübarizə meydanı olaraq adlandırmaq istəyirəm ki, bu mübarizə meydanında sadəcə həqiqətən özünə inanan və bilik və bacarıqlarına güvənən insanlar və tələbələr qalib gələ bilər. Bunun üçün də tələbələrə məsləhətim odur ki, həqiqətən özünüzə inanın və inanmasız üçün də həqiqətən altı dolu olmalıdır. Buna görə də könüllü proqramları, qaşıldığınız təşkilatlar, təlimlər sizə özünüzə inamını gətirir ki, bu da gələcək həyatınızda böyük uğur qazanmanızı və iş müsahibələrinizə özünüzə daha inamlı
inamlı olaraq cavab verməyinizə kömək edir. CV məsələsində gələcək olarsa, belə qeyd etmək istəyirəm ki, tələbələrə, əgər həqiqətən bəzi CV yaza bilməyən tələbələrimiz vardır, müəyyən bir yerdən başlamaq lazımdır. Bundan çəkinmək və ya utanmaq gərək yoxdur məncə. CV yaza bilmirlərsə, mütəxəssis yerlərinə müraciət edə bilərlər ki, onların əvəzinə müəyyən CV-lər yazılsın. Təbii ki, də zaman keçdikcə artıq tələbələr öz üzərində işlədikcə, doğru CV-nin necə yazılacağını, iş müsahibələrindən necə keçəcəyini öz üzərində işləyərək öyrənir. Lakin ilk başlayan tələbələrə, ilk başlayan gənclərə məsləhətim odur ki, məncə bir mütəxəssisdən kömək almaq o qədər də böyük bir problem deyil və çəkinmədən mütəxəssisdən yardım almalıdırlar ki, gələcək həyatında uğurlu ola bilsinlər. Yardım almaq üçün bugün bizim fəaliyyət göstərən bir çox mütəxəssislərimiz də var və bunu da vurğulamaq istəyirəm ki, buradan müəyyən təşkilatlarımız var ki, onların nəzdində düzgün CV-nin yazılması üçün layihələr keçirilir və mən dəfələrlə iştirak etmişəm, görürəm. Kütləvi şəkildə bununla bağlı məhz orada mütəxəssislər məsləhətlər verirlər və individual şəkildə yanaşırlar təbii ki, hər bir fərdə və onları bu barədə məlumatlandırırlar. Bunun özünə gözəldir, amma biz bugün inkişaf etmək istədik də, amma bəzi inkişaf etmək istədiyimiz sahələrdə geri qalırıq. Bu da biraz cəmiyyətimizin xoşa gəlməyən tərəflərindən biridir. Yəni, burada nüanslar var ki, bəzən gəncin özü, bəzən isə cəmiyyətimiz müəyyən qədər inkişaf etməyimizi imkan yarada bilmir. Düzdür, biz vurğuluyuruq, təşkilatlar var, amma o təşkilatın qapısından içəri girən gəncin sayını biz hesablasaq, şəhər əhalisinin və şəhərdə yaşayan gənclərin orta hesabına görə heç də qane edici bir rəqəm deyil. Bəzi gənclərə hətta məcburi şəkildə gətirib o təşkilatlara daxil edirlər. Bax, burada nə etmək olar ki, o gənclərin həvəsi bir az da artsın? Yəni, nə təkliflər verə bilərsiniz, Vüsal müəllim? Buyurun. Belə deyək də, davamlı olaraq tələbə, belə deyək də, abituriyent universitetə qəbul olduqdan sonra və tələbə adı statusunu qazandıqdan sonra təbii ki, bizim universitetdə və digər universitetlərdə də bu aşılanır. Ancaq daha çox, yəni birinci kursdan başlayaraq tələbələrə bu barədə maarifləndirici tədbirlər, görüşlər təşkil olunmalıdır ki, onlar bunun mahiyyətini anlasınlar, könüllülük proqramlarının, təlimlərin, necə digər təcrübə proqramlarının mahiyyətini anlasınlar. Yəni, bu görüşləri keçirmək, onlara maarifləndirici söhbətlər aparmaq lazımdır ki, elə tələbə var ki, yəni, heç bilmir tələbə gənclər təşkilatı nədir, tələbə elm cəmiyyəti, onun fəaliyyət istiqamətlərinlə bağlı məlumatları yoxdur. Sadəcə, hər bir dekanatlıqda akademik məsləhətçilər yaxınlaşır ki, filan təşkilata 5 nəfər tələbə lazımdır, filan təşkilata 3 nəfər kim istəyir. Yəni, bu tələbə də baxır, qalır belə ki, bu görən nədir, çox su maraq göstərir, hansı ki, məlumatda olanlar. Məlumatsız olanlar da elə həmin formada davam edir. Təşrifim odur ki, birinci kursdan itibarən maarifləndirici görüşlər təşkil olunsa, bu istiqamətdə az da olsa, belə deyək də, biz gəncləri daha çox yönəldə bilərik. Baxın, biz bugün Vüsal müəllim çox yaxşı vurguladıq ki, birinci kursdan başlamaq lazımdır, yəni onları maarifləndirməyə. Çünki təməl necə qoyulursa, o şəkildə də davam edir. Və universitetin birinci kursu çox həll edici bir mərhələdir. Bugün biz bir dəftərlə, hətta qələm olmadan belə dərsə gedən gənclər görürük. Xanım bəy fərq eləmir. Mən həmişə öz-özümə sual verirəm ki, görəsən o bir dəftərə bütün dərslərin yazılarını yazmaq mümkündürmü? Bax, mənə şəxsən çox maraqlı bir məsələdir. Bu məsələlər var. Yəni, biz bunu hətta tədris olunan dərsi oxumadığımız halda mütəxəssis olmaq istəyirik, yaxşı vəzifə istəyirik, amma necə olacaq bunlar? Yəni, hazırca kökə tapmaq deyil ki, biraz da bu məsələlər var. Amil müəllim, yanlışlıqlar var bu sahədə və bəzən də gözümüzlə görürük, amma heç nə etmirik. Baxın, bizdə deyək ki, gənclər evində tədbir təşkil edirik, məsəl üçün, layihələrin yazılmağı. Günümüzdə yaşı layihə yazsaz, müraciət edə biləcəyimiz və qrant ala biləcəyimiz kifayət qədər qurulmur. Buna Turizm Agentliyi daxil, Mədəniyyət Nazirliyi, Gənclər İdman Nazirliyi, Gənclər Fondu, QYT-lərə Dəstək Şurası, Milli Şura, QYT-lərin Milli Şurası, NAYORA, yəni
İstənilən, bilirsiniz nə qədər sayda müraciət edəcəyimiz yer var? Maraqlı nədir? Biz də elan veririk ki, layihənin yazılmağından bağlı təlim keçəcəyik bir həftə. Maraqlı bilirsiniz nə? Təlim keçilir. Hər şey qəşək, hər şey gözəl, təlimçilərimiz keçdi, hazırladılar və s. Maraqlı nədir? Orada iştirak edən hansı ki 20 nəfər gənc var. O 20 nəfər gəncin düşüncəsi belədir. 20'miz də buradan çıxdıq, ilk göndərdiyimiz yerdə bizə grant ayrılmalıdır. Çox maraqlı bir fikirdir da bu. Yəni, olmaz mı ki, bugün, məsələn, tutalım ki, o 20 nəfərdən 5 nəfər bu birisindən grant aldı, sizə grant verilməyibdirsə, yəni grantlar bitdi demək deyil. Ola bilər ki, sizin yazdığınız layihə onların prioritet sahələrinə uyğun deyil. Maraqlanmaq lazımdır ki, yazdığınız layihə mədəniyyət sahəsinə uyğun deyil, gənclər sahəsinə uyğundur, siz Gənclər İdman Nazirinə yazmalısınız. Nəyə görə birincidən sonra gənclər artıq bəzi məsələlərə inanmamağa başlayır? Biraz əvvəl xanımımız dedi bu mübarizə məsələsi, hansı ki dedi, işləmək bir mübarizədir da, yəni qarşılıqlı hər şeydə mübarizə aparırsınız. Bir mübarizə meydanıdır. Ya layihənin bir layihə keçməyib deyə nəyə görə gənclərimiz dayanırlar? Mənim üçün maraqlıdır da bu. Süb inciyirlər. Hə, yəni bu niyə düşünürlər ki da ilk hərəkət tutmalıdır? Belə bir şey ola bilməz axı. Baxın, təcrübə nəyin toplusudur? Olunan bütün səhvləri. Baxın, düzlərin yox ha. Bütün səhvlərin toplusu təcrübədir. O necə olur? Siz bir işə başlayırsınız. Elə bir şey ola bilərmi ki, yazdığımız birinci layihə ilə 50-ci layihənin arasında fərq olmasın. O mümkün deyil. Birinci yazdığımızda 5 səhv var. 10-cu yazdığımızda 3 səhv olur. 20-ci yazdığımızda 2 səhv olur. 50-ci yazdığımızda rahat şəkildə öz işinizi bilirsiniz. Olursunuz mütəxəssis, professional şəkildə istənilən yerə layihə yazırsınız. Siz artıq sizi heç kim bu məsələ ilə bağlı əlavələr eləyə bilməzsiniz. Çünki siz bilirsiniz ki, layihə yazmaq üçün birinci proses araşdırmadan başlayır və arxası gəlir ki, məsələn, sizin cəmiyyətdə buna tələb varmı bu layihəni həyata keçirməyə? Bir tələb varmı, bunun nəticəsi olacaqmı? Çünki, baxın, layihəni göndərirlər. Layihəni orada yoxlayan şəxslər var. O şəxslər sizdən yaxşı analiz edir. Analiz edir ki, bax, məsələn, siz harada yaşayırsınız? Tutalım ki, Gəncədə yaşayırsınız, düzdür. Şəhərdə siz əkinçiliklə bağlı layihə həyata keçirirsiniz. Ya adamlar sizə layihəni verməz. Yəni, onu verməz. Yəni, siz Gəncə şəhərində hansı əkinçilikdən danışırsınız? Amma siz götürün, yazın ki, biz, məsələn, atıqanda deyək ki, Daşkəsəndə filan təcrübə proqramını həyata keçirmək istəyirik. Bəli, əkinçiliklə bağlı, sonra təcrübə proqramı həyata keçirə bilərsiniz. Ya da, məsəl üçün, deyək ki, bu əraziyə filan bir X zavodun qurulması mümkün deyil də, çünki burada ona tələb yoxdur. Yəni, ehtiyac deyil. O demək ki, o layihəni verməyəcəklər. Çünki onu orada analiz edən insanlar, bəzi məsələlər var, onları toxunurlar ki, bu ora lazımdır, yoxsa yox. Ehtiyac var, yoxsa yoxdur. Bilirsiniz, nə yoxşur bu? Hansı ki, Gədəbəyə gedib, orada Gədəbəyə kartoşkasını satmaq üçün əlavə bir layihə hazırlamağımıza gedib. Ehtiyac yoxdur da. Yəni, ona görə sizə layihəyə pul verməzlər. Bu məsələdə gənclərimizin problemi vardır. Mən burdan niyə gətirdim? İstənilən mövzuda gənclərimiz məsələni axıra qədər getmək istəmir. Adamlar 10 günlük layihənin 5 günlə gəlir, deyir, mən öyrənmişim. Deyir, 5 günə ehtiyac yox. Dayandı. Təlim dayandı. Gəlmək istəmir. Artıq mən öyrənmişəm, artıq bilirəm mən. Ya öyrənməyin yaşı olmur deyilən bir cümlə var. Siz necə ilə inanırsınız ki, siz öyrənirsiniz, nəyə əsasən öyrənirsiniz, bilirsiniz ki, inanırsınız. Bəlkə 7-ci gündə deyiləcək şey əsas şeylər idi. Davamlılıq yoxdur gənclərimizdə, davamlılıq yoxdur. Və bunun çətinliklər yaratdığı məqamları da biz görürük. Amma bir məsələ var, bugün hamı müəyyən sosial şəbəkələri çox qınıyır. Xüsusilə adını çəkmək istəmirəm, amma bir son dönəmlərdə çox təbdə olan bir platforma var ki, cəmiyyətimizin bugün müəyyən gənclərinin özünü həqiqi şəkildə bir üzə verməsində məhz o sosial şəbəkəni böyük bir günahkar olaraq sayırlar.
Yəni, mən düşünürəm, bu köhnədən gələn bir proses idi. Az öncə də vurguladıq. Müharibə necə ki 30 il ərzində proseslərlə planlaşdırılırdısa da, mənə elə gəlir, bugün cəmiyyətimizin vəziyyəti də var idi əslində əvvəllər, amma üzə çıxmırdı. Yəni, düzgündürmü, məhz demək ki, bizim cəmiyyətimizdə müəyyən gənclər həmin o müəyyən sosial şəbəkələr öz istiqamətindən başqa istiqamətə yönləndirdi. Xeyr, məncə bu düşüncə çox yanlışdır. Çünki qeyd etdiyimiz kimi, hər kəs təhsil almaq kimi bir məcburiyyəti yoxdur. Kimisi təhsil almaq istəmir, sadəcə digər platformalar üzərində, digər səbəblərlə başqa cür öz maddi qarşılığını almaq istəyir. Belə ki, bəzi gənclərimiz var ki, gəncdən gəncə təbii ki, dəyişir. Sosial şəbəkələrdən düzgün istifadə var, yanlış istifadə var. Bu, təbii ki, sadəcə gənclərimizin özündən asılıdır. Bəzi gənclərimiz təhsil almaq istəmir, bu, normal qarşılana bilər. Onlar sadəcə sosial şəbəkələrlə öz maddi gəlirlərini əldə edirlər ki, məncə burada heç bir problem yoxdur. Lakin təbii ki də yanlış istifadə olunan sosial şəbəkələrin nəticəsində gənclərimizin bəziləri demək olar ki, artıq inkişafdan qalır desək, daha doğru olar ki, sosial şəbəkələrin yanlış istifadəsi nəticəsində artıq nə inkişaf edə bilirik doğru düzgün, nə də artıq inkişaf etmək istəyən gənclərimizin önü kəsilmiş olur. Buna görə də məsləhət olaraq deyə bilərəm ki, əgər həqiqətən təhsil almaq istəmirsinizsə və ya hər hansı bir ixtisas üzrə getmək istəmirsinizsə, sosial şəbəkə üzrə maddi gəlirinizi əldə edirsinizsə, burada heç bir problem yoxdur. Aha. Lakin öz təhsilinizi və gələcəyinizi düşünürsünüzsə, məncə sosial şəbəkələrdən daha doğru və düzgün istifadə etmək lazımdır. Həmçinin onu getmək istəyirəm ki, maddi gəliri bir qırağa qoysaq belə, sosial şəbəkələrdən sadəcə məlumat əldə etmək üçün də istifadə olunsa, kifayət qədər lazımlı bir yerdir ki, artıq günümüz inkişaf etdikcə, inkişaf etməsinin elə əsas səbəblərindən biri məncə sosial şəbəkələrdir ki, gənclərimiz artıq bəzi məlumatları əvvəllər daha gec əldə eləyə bilirdisə, indi sosial şəbəkələr nəticəsində daha tez və daha asan yolla əldə eləyə bilir. Aha. Məsələn, mən özüm dünən 14 və 15-ci əsrlərdə istifadə olunan məyən ayaqqabılar var ki, onunla bağlı Instagramda çox gözəl bir məlumat əldə etdim. Yəni, bəlkə də mən onu Google-da tapmaq üçün günlərlə araşdırma etməliyəm. Hansısa bir səhifə ancaq onu hazırlayır, belə şəkillə, yazıyla hazır bir formaya gətirir və mən istifadəçi təqdim edir. Mən o məhsulu qəbul edirəm, təbii ki, o hazırlanmış məhsulu və beynimə yazırım. Mənim üçün yaxşı bir təcrübədir. Və yaxud da bugün baxırıq bir çox platformalarda xanımlar da, bəylər də yersiz videolar paylaşırlar, qışqırırlar, bir-birlərinə təhqirami sözlər deyirlər. Bu da var. Yəni, istəyən o kontentlər var təbii ki, istəyən bir kateqoriya var, ona baxır, istəməyən kateqoriya təcrübə toplayır və yaxud da nəsə bir məlumat əldə edir, öz beyninə müəyyən qədər yeni informasiyalar yazır. Düzgün bir yanaşma deyil, yəqin ki, Aysu xanım fikir bildirdi ki, mən düzgün yanaşmıram, amma müəyyən o sosial şəbəkələrin üzərində böyüklərimiz çox məsuliyyət atırlar ki, bugün gənclərimizin bu vəziyyətdə olmasında mən sosial şəbəkələr günahkardır. Buyurun, Amir müəllim, siz nə düşünürsünüz bu haqda? Məsələn, Aysu xanım dediyi kimi bir məsələ var. Deyək ki, hansı ki sosial şəbəkələrdə dilsizə qışqırırlar. Ya hansısa uyğunsuz hər hansı bir video yerləşdirirlər və s. Ya bu məsələ elektronik olaraq həyata keçirilir. Amma bir məsələ var da. Sputnikləri də o dediyimiz elektronik əşyalarla idarə edirlər. Fərqi demək istəyirəm. Ümumiyyətlə sosial şəbəkələr məlumat mənbəyidir. Məlumat toplamağımız üçün, istədiyimiz məsələlərə daha tez, yəni zaman itirmədən əldə eləməyimiz üçün və yaxud da ki, günü bugün Azərbaycanda sosial şəbəkə üzərindən nə qədər insan var ki, ticarətlə məşğuldur. Kifayət qədər də yaxşı gəliri də var, kifayət qədər yaxşı vəziyyətdədir. Adamlar, yəni dediyim kimi, istənilən bir məsələni Türkiyədən oturur o qabağında gətirir. Çox ucuz qiymətə, məsələn. Bunu da eləyən insanlar var. Amma dediyimiz kimi da o sahədən səhv şəkildə istifadə eləyənlər də var. Bəli. Bu yalnız bizim üçün belə deyil. Bu dünyanın hər bir nöqtəsində belədir. Baxın, bizdə gənclərimizin, məsələn, deyək ki, siz YouTube-dan istifadə edirsiniz. Düzdür. YouTube-da siz hansısa bir tarixi məsələni oturub araşdıra bilərsiniz. Aha. Baxa bilərsiniz, yadınızda qalar. Və yaxud da oturur, başlayır. Məsələn, tutalım yazır ki, filan bir X bir ölkə düzdür. Başlayır. Necə gözəl yerlərdir, gedib mən də eyni cür belə bir şeylər eləyəcəm. Maraqlı nədir?
Məsələ reallaşmağa gələndə baxır ki, elə deyil. Bəzi proseslər var. O prosesləri keçməyin özü bir nələrisə tələb edir sizdə. Fəlakarlıqlar etməli müəyyən. Bir çox proseslər var. Yəni onları siz həyata keçirməlisiniz. Dediyim kimi, bəli, adamlar internet üzərindən çox böyük ticarətlər qururlar. Adamlar internet üzərindən böyük işlər görürlər. Bu demək ki, internetdə yəni onun olmağı, yəni hansısa sosial şəbəkənin olmağının gördüyümüz işi daha yaxşı təqdim edə bilərsiniz. Aha. Əslində biz həm də sosial şəbəkələr vasitəsilə vurguladığınız kimi özümüzü reklam edib, öz işimizi insanların nümunəvi şəkildə bir hala salıb, həm də onların marağını cəlb etməklə onların inkişafını milləndirə bilərik. Amma təbii ki, hər şey özümüzdən başlayır. Qayıdacağıq bu mövzuya, amma qısa bir aradan sonra. Biz keçid alırıq fasiləyə. Təbii ki, bugün mövzumuza siz də şahidsiniz və şahid olduğunuz mövzu ilə bağlı sizin də fikirlərinizi bilmək istəyirik. Yazın görək gənclərin bugün bəzi gənclərin inkişaf edə bilməməsində səbəblər nələrdir, siz nələri burada səbəb görürsünüz, bizim üçün maraqlıdır. İndi isə keçid alaq fasiləmizə. Biz qaldığımız yerdən davam edirik, amma indi məhz şəhər sakinlərimizlə bugünkü müzakirəmiz əsnasında keçirdiyimiz bir sorğumuz da var. Onların bir hissəsinə bugünkü mövzumuzun məhz suallarını ünvanladıq. Gəlin görək, onlar hansı cavabları səsləndiriblər və onlar gənclərimizi necə qiymətləndirir? Buyurun. Bugün demək olar əksər gənclərimiz işsizlikdən şikayət edirlər. Görəsən, nədə səhv edirlər ki, iş tapmaq onlar üçün bu qədər çətin olur? Biz də elə onu soruşmaq istədik. Görək gənclərimiz iş axtaranda hansı çətinliklərlə qarşılaşırlar? Bilikdən asılıdır, yəni çox şeylər. Universitetdə oxuyuram, özümdə 4-cü kursam. Ən çox praktika və təcrübə yoxdur deyə, yəni çətinlik çəkilir. Təcrübə, diplom. Hansı işə yaxınlaşırıqsan, mən sağ deyəm. Belə təcrübə istəyir və yaxud diplom istəyir, oxumaq lazımdır. Oxumamsan, iş yoxdur. Təcrübə baxımından, yəni ola bilər ki, ali məktəblərdəki təcrübə stansiyaları zəifdir. Qane edəcək, yəni gənclərin sayını qane edəcək deyir. Ya keyfiyyətli təcrübə mi keçmirlər? Ali məktəblərin də özünün çox şey asılıdır. Onların da köməyinə ehtiyac var. Diplom istəyirlər, iş təcrübəsi istəyirlər. Yəni çox çətindir bugünkü gündə işinə təmin olunmaq. İş yerlərində məndən bir dənə bayan bilə tələb edir, haraca edirəm, yəni xoşuma gələn işlər. Mənə görə ən böyük çətinlik bugünkü gündə ikinci dil tələb olunmasıdır. Düzdür, mən istəyərdim ki, bizim gənclərimiz hər dil bilsinlər. Çünki bilirsiniz ki, dillər yeni bir dünyadır. Yəni ona görə mən istəyərdim ki, bu dil, ikinci dil, üçüncü dili biliyini biraz ön plana almasınlar da, arxa plana çəksinlər ki, gənclərimiz də öz bacarıqlarını yetəricə ifadə edə bilsinlər. Göstərə bilsinlər iş yerlərində. Çox çətinliklər var. İxtisasları düz gəlmir, yaşları düz gəlmir. Birinci iş tapa bilməmələrin səbəbi təcrübəsizlikdən irəli gəlir. İş yerinə gedirlər, təcrübə tələb edirlər. Daha sonra dil bilidir, dillə biliyi zəif olduğu üçün, əlində yetərli sənəd olmadığı üçün işə intirməyə imkanları olmur. Gənclərdən tələbləri oxuyub ixtisas almalıdırlar. Sənət öyrənməlidirlər. Ali savad yoxdursa, müəyyən sənət məktəbləri var. Orada ixtisaslara sahib olmalıdırlar, peşələrə sahib olmalıdırlar. Və onunla əlaqədar orada işləməlidirlər, iş tapmalıdırlar. Mən belə fikirləşirəm ki, təcrübəli iş axtarırlar. Təcrübə də hər kəsdə yoxdur axı. İndi məlum məsələdir, bir insanın işləməlidir ki, təcrübəsi olsun. Yəni, çox obyektdə, çox belə deyək, işə götürəndə təcrübəli iş axtarır. Məncə ən böyük problem elə budur. Gənclərin iş axtarmaqları çox problemli bir məsələdir. Gənclərdən daha çox istəyirlər iş stajı. Bu tələbə bu günləri qutarıbsa, sabahları bu hansı iş stajı verə bilər? Ona görə də tələbələrinin iş stajı tələb edilməsi bir o qədər lüzum yoxdur. Sadəcə olaraq tələbələr qutardıqları universitetin uyğun olaraq, ixtisaslarına uyğun olaraq işlə təmin edilməsi daha məqsədə uyğun olar. Çünki işverənlər həm diploma istiyor, həm təcrübə istiyor. İkisindən bir tanəsinin varlığını da qəbul etmiyor. İşlə bağlı günümüzün problemlərindən biri də odur ki, məsələn, hər hansı biz işə müraciət edəndə bizdən təcrübə tələb edirlər. Yəni əksəriyyət insan da bilirdi ki, universitetin verdiyi təhsil sırf nəzəri biliklərə əsaslanır. Yəni təcrübə ilə bağlı çox az biliyimiz olur. 3 ay müddətində
sadece bize her hansı bir praktikaya gönderirler. Təcrübəyle bağlı yani bilimiz bu kadardır. Həm gənc nəslə, həm də yaşlı nəslə məhz bugünkü mövzumuzun həm də sualını ünvanladıq ki, gənclərimiz iş axtararkən və işə qəbul olarkən hansı çətinliklərlə qarşılaşırlar, fərqli cavabları eşitdi, indi isə müzakirə zamanıdır və təbii ki, sorğunu həyata keçdiyi üçün müxbirimiz Lalə Sadıqovaya təşəkkürümüzü bildiririk. Mən çox nəzərimi çəkən bir cavab var idi ki, orta nəsli nümayəndəsi olan bir bəy vurğuluyor ki, bəlkə də bugün təcrübəsiz gənclərin olmasının əsas səbəbi universitetlərdə təcrübə stansiyalarının yəni daha zəif fəaliyyət göstərməsidir. Vüsal müəllim, sizin fikirləriniz nədir bu barədə? Buyurun. Bu barədə, yəni belə deyək, ümumiyyətcə həmişə dediyimiz kimi biz əvvəllər damlı olaraq belə deyək, tədbirlərdə iştirak edirik. Universitetlərin təşkil elədiyi, Dövlət Məşğul Agentliyinin təşkil elədiyi tədbirlərdə iştirak edirik. Yəni burada da vurğulanır ki, bu sırf sadəcə tələbənin təcrübəsiz olmasının səbəbi universitetlə bağlı olan bir şey deyil. Düzdür, təcrübə karyera mərkəzləri bir yerə kimi fəaliyyət göstərir, müəssisələrdən mütəxəssislər dəvət olunur, il boyu belə deyək, təlimlər təşkil olunur, tələbələrə seminarlar keçirilir, tələbələrin müəyyən mövzularda maarifləndirilməsi üçün. Yəni, bu da bir çıxış yol deyil, əslində, tələbənin təcrübələnməsi üçün. Burada biraz yük tələbənin öz üzərinə düşür ki, özünü şəxsi inkişaf elətdirsin. Bir də, belə deyək, hazırki dövrdə bir mənfi cəhət ondan ibarətdir ki, universitetlərdə tədris prosesi əmək bazarının tələbinə uyğunlaşdırılmalıdır. Yəni, sənaye müəssisələri hansı formada kadrın yetişməsini tələb edir universitetdən? Yəni, bu, hazırda bu proses üzərində işlər gedir, universitetlərdə tədris proqramları yenilənir ki, əmək bazarının tələblərinə uyğun formada kadr yetişdirilsin. Və yenə deyirəm, bir də orada sakinin biri vurguladı ki, 3 aylıq təcrübəyə gedirik, yəni o da həl yolu deyil. Əslində, həl yolu var. Yəni, 3 aylıq təcrübədə elə tələbə var ki, oradan çox şey öyrənir müəssisədə, yəni maraq olan. Elə tələbə var ki, deyir, biz getdik, bizə heç nə demədilər, heç kim. Onlar gözləyir ki, onlara orada fərdi şəkildə məşğul olacaqlar. Ancaq belə deyil, kim maraq göstərir, kim, belə deyək, öyrənmək istəyir, daha çox həmin tələbələrə maraq göstərirlər. Yəni, can atanlara daha çox. Can, kim ki daha çox can atır, onlar daha çox şey əldə edirlər. Yəni, orada müəssisədə işləyir, iş prosesi davam edir. Yəni, onların əlavə belə deyək də, vaxtı yoxdur ki, fərdi şəkildə məşğul olsun. Yəni, tələbə özü yanaşmalıdır, özü nəsə bir şey öyrənməyə çalışmalıdır. Yəni, sırf belə deyək, universitetin də üzərinə yəni, atmaq olmaz ki, universitet tələbənin təcrübəsiz yetişdirir və yaxud da digər məsələlər. Amin müəllim, biz Vüsal müəllim fikirlərini eşitdik. Yəni, məhz bu təcrübə stansiyasından bağlı bizim sakinimizi vurguladığı məsələyi öz fikirlərini bildirdi. Yəni, düzdür, bizdə belə bir xarakter var. Biz nəyisə özümüz etməyəndə başqasının üzərinə atırıq. Yəni, günah tək ki bizdən çıxsın. Və ümumiyyətcə, sorğumuzda sakinlərimizin verdiyi cavablar. Sizcə, cəmiyyətimizdə bugün düzgün düşüncənin formalaşmasına bir qənaət verirmi, yoxsa yox? Əslində, sorğuda iştirak edən bütün sakinlərimiz demək olar ki, 90%-i təcrübə ilə bağlı danışdı. Təcrübə ilə bağlı danışdı. Bilirsiniz, bu təcrübə deyəndə belə bir məsələ var. Biz əvvəl əslində vurguladığımız bir proses var idi, hansı ki, bizim işi bəyənməməyimiz məsələsi. Baxın, sırf bu təcrübə üçün belə olsa da, İnsanlar aşağı maaşa dediyimiz yerlərdə işləməyə başlamalıdır. Bax, sırf bu təcrübə məsələsi həllini tapsın deyə bir az əvvəl dediyimiz fədakarlığı eləmək məcburiyyətindədir. Yəni, bu elə bir prosesdir ki, siz aşağını bəyənmirsiniz, işləmirsiniz. Yuxarıda sizi birbaşa qoymurlar. Təcrübəni necə yığacaqsınız? Sual budur. Bir söz var, aşağını bəyənmirəm, yuxarıda yerim yoxdur.
necə təcrübəni alacaqsınız siz? Demek ki, neymiş? Aşağı təklif olunan, aşağı məvacibə təklif olunan yerlərdə mütləq işə başlamalısınız. Minimum 1 il, 2 il. Biraz əvvəl Müsal bəyin dediyi, qapı açar deyə bir cümlə var. Baxın, birinci qapını siz bir açın, girin. Baxın, görəcəksiniz ki, gələcəkdə harasa bir müraciət eləyəndə CV-sizə artıq yazmağa bir təcrübəniz var. İki, hələ bilmək olmaz. Bəlkə işlədiyiniz o sahədə qalacaqsınız və başqa yerdə inkişaf edəcəksiniz o sahə üzrə. Üç, siz deyirsiniz ki, mən olan yeri də istəmirəm. Niyə? Mənə uyğun ya maaş təklif eləmir, məvacib yoxdur və yaxud da ki, vəzifə baxımından biraz daha aşağı vəzifələrdir. Bəs yaxşı, siz təcrübə məsələsini necə həll eləməyə fikirləşirsiniz? Yəni, aşağını dediyimiz kimi qəbul eləmirsiniz, yuxarıya da birbaşa sizi götürməzlər. Təcrübə məsələsi necə həllini tapacaq? Bak, orada əslində biraz əvvəl sakinlərimizin vurğulamış olan 90%-ına mən də sual vermiş olum. Siz təcrübə məsələsini necə alındıracaqsınız? İkinci məsələ, orada bir məsələ var idi, dil məsələsi. Aha, bəli. Ki, ikinci dili bilmək məsələsi. Baxın, ikinci dili bilməyin tələbini niyə qoyurlar, mən sizə deyim. Artıq günümüzdə biznes sahəsi olsun və yaxud da ki, dövlət strukturları olsun, o qədər xarici ölkələrlə mübadilə şəklindədir ki, istər istəməz sizdən üst səviyyədə bir dil tələb olunmur. Sizdən müəyyən səviyyədə hansı ki o işi həyata keçirdə biləcəyiniz tərzdə dil tələb olunur. Yoxsa sizə demirlər ki, akademik dil öyrənin də siz elmi iş yazacaqsınız. Elə bir şey istəmirlər. Adamlar nə deyir? Bir kompüterin arxasına keçib, məsələn, deyək ki, Avropada hər hansı bir sizin şirkətdən olan bir şirkətin tədbirinə qoşulmaq üçün adamların sizə yazdığı məktuba bir cavab verə bilmə qabiliyyətiniz olmalı. Çünki günümüzdə dil bunun üçün lazımdır. Bütün dövlət qurumları daxil, bütün nə qədər xüsusi biznes sahəsi varsa, hamısı xarici ölkələrlə mübadilə şəklində həyata keçirilir. Bunun üçün ikinci dil lazımdır. Amil bəy, biz Sovet hakimiyyəti dövründə yaşamırıq ki, 15 respublikanın tərkibində hər kəs rus dilində danışsın. O dövrdə tələblər elə idi. Biz artıq müstəqil bir dövlətik və müstəqillik qazandığımız gündən bu günə qədər ümumili liderimiz və ondan sonra da ölkə başçımız, prezidentimiz bacardığı qədər ölkəmizdə gənclərə ikinci dilin öyrədilməsi ilə bağlı və işlərdə xüsusilə bu bacarıqların inkişaf etdirilməsi ilə bağlı sərəncamlar imzalayırlar, bunun üçün imkanlar yaradırlar. Yəni, bu nə üçündür? Ölkəmizi inkişaf etdirib, qloballaşan bu dünyada ölkəmizin adını düzgün şəkildə təsdiqləmək üçün. Yəni, bu baxımdan hətta belə bir söz var, deyir, ingilis dilini nə qədər bilirsən, deyir, dərdimi izah eləyəcək qədər. Mən düşünürəm ki, artıq bunu biraz da inkişaf etdirmək lazımdır, təkcə dərdimiz üçün deyil də, elə yaxşı gündə sözümüzü izah eləyə bilmək üçün lazımdır. Bu bir məsələ, məsələnin bir digər tərəfinə, mən biraz keçmişə, yaxın keçmişə gedəcəm. Bizim vətən müharibəmiz dövründə 44 gün biz sosial mediada mübarizə apardıq. İngilis dilini bilməyən bir cəmiyyət bunu eləyə bilərdimi? Görürsünüzmü? Təkcə iş sahəsində deyil də, biz bunu hətta beynəlxalq sferada bu barədə belə eləyə bildik. Yəni, burada lazımdır bəzən. Çünki düşmən əgər İngilis dilini bilib bizim haqqımızda mənfi bir fikir yaradırsa cəmiyyətdə, biz də gərək o dili bilək ki, onun sözünü qarşılıq olaraq faktları ortaya qoya bilək. Bu da məsələnin bir tərəfi və tamaşaçımız yazır ki, salam, hər vaxtınız xeyir olsun. Bugün məhz gənclərin könüllü prosesində iştirakı, həmçinin ölkəmizdə keçirilən əmək yarmarkaları aktual bir məsələdir, amma gənclərimizin buna marağı biraz azdır. Sizcə bunun səbəbi nə ola bilər ki, gənclərimiz bu qədər maraqsız yanaşırlar belə layihələrə? Buyurun, Aysu xanım. Bəli, demək olar ki, artıq günümüzdəki gənclərin çoxusu könüllü fəaliyyətləri olmasına baxmayaraq, bunlardan xəbərdar deyirlər. Bunun əslində səbəblərindən biri, məncə yenə də cəmiyyət və ailədir ki, cəmiyyət və ailə tələbələri o qədər sıxır və sadəcə təhsil odaqlı düşünmələriniz səbəb olur ki, artıq gənclər sadəcə universitetə təhsil almaq üçün gedirlər və hər hansı bir könüllü fəaliyyətinə, açıda vaxtlarında əyləməyə ailələr icazə vermədikləri üçün. Elə onlar birbaşa bunlara heç şans belə vermək istəmirlər ki, bəlkə də
ve bu könüllü fəaliyyəti mənə hansısa müsbət bir təsir göstərəcək. Və bu addımı atmırlar və sırf buna görə də könüllü fəaliyyətləri olmasına baxmayaraq gənclərimiz inkişaf edə bilmir. Və mən sizə bunun başlıca səbəbi yenə ailə və cəmiyyətdir. Təcrübəsizlik probleminə də qarşı mən iki məqam vurğulamaq istəyirəm. Buyurun. Ki, məncə təcrübəsizliyin əsas səbəblərindən biri tələbələrin can atmaması, mübarizə aparmamasıdır. Çünki tələbələr prestijli və ya aşağı təbəqəli bir iş seçərək hər hansı bir sıfırdan başlamağı seçmirlər. Birbaşa yüksək təbəqəli işlərdə işləmək istəyirlər və təcrübəsizliyə problemi bu zaman yaranır. Digər məqam onu demək istəyirəm ki, məncə universitetlərdə sadəcə nəzəri biliklərlə yanaşı əmək bazarına formalaşdırmaq üçün bəzi dərslər keçirilməlidir ki, bunlar təcrübəmizi necə formalaşdırmalı olduğumuzu və gələcək həyatımızda iş həyatına necə atılmalı olduğumuzu göstərməlidir. Digər sakinlərdən biri də digər ikinci dillə vurğuladı. Mən onu getmək istəyirəm ki, yenə də burada bu problemin narazılığı səbəbi elə tələbələrin birbaşa mübarizə aparmaq istəməməsi, hər hansısa bir işə can atmamasıdır ki, hər hansısa bir dili öyrənmək üçün belə problem yaradır bunlar üçün. Yəni, məncə ikinci dil və ya hər hansı bir dili öyrənmək tələbə üçün problem yaratmamalıdır ki, bunu da narazılıq halını dilə gətirsin. Məncə, hər hansısa bir dili öyrənmək tələbə üçün əksinə problem deyil, bir güzəş, bir şans olmalıdır. Aha, çox yaxşı vurğuladınız ki, təcrübə üçün müəyyən nüanslar var, bunları yerlənsək təcrübəli ola bilərik, bəzən özümüz də tənbəllik eləyirik, bu məsələlər də var və tamaşaçımız çox gözəl bir mövzuya toxunur, yazır ki, salam, hər vaxtınız xeyir olsun. Mənim cəmiyyətimizdə qınadığım əsas məsələlərdən biri budur. Biz niyəsə hər zaman özümüzü Avropada nəyisə götürməyə çalışırıq. Əfsuslar olsun ki, biz elə bir cəmiyyət yaratmamışıq ki, Avropa bizdən nəyisə götürməyə çalışsın. Düzdür, son illərdə bununla bağlı işlər aparılır, amma yaxşı olar ki, bugün valideynlər o Avropa gəncini öz övladına misal çəkəndə bilsinlər ki, Avropada valideynlər öz övladlarına imkanlar yaradır. Bizdəki kimi onların qabağında maniyələr törətmirlər. Bu baxımdan cəmiyyətimizin inkişaf etməsi üçün gənclərə müəyyən mənalarda azadlıq vermək və onlara imkan yaratmaq lazımdır, deyir Amil müəllim. Çox yaxşı bir məsələni vurğuluyor əslində. Bir hissəsinə razı deyiləm. Bir hissəsinə razı deyilsiniz. Nə ilə razı deyilsiniz? Məsələn, buyurun. Sizə də elə gəlmirmi ki, müqayisə eləyəndə artıq sanki yəni yazan şəxs kimdirsə, o da öz ailəsindən Avropadakı ailəni müqayisə elədi. Yəni, bu biraz tez-antitez məsələsidir. Bəli. Yəni, bir məsələni vurğulayanda mütləq ikinci tərəfi siz günahlandırırsınızsa, hani bir söz var, deyir, barmaq işarəsi göstərəndə unutmayın ki, digər barmaqlar da özünüzü göstərir. Baxın, deyirsiniz ki, Avropa gənclərindən misal gətirirlər və unutmamaq lazımdır ki, sizdən fərqli olaraq Avropa valideynləri hər hansı bir sədd qoymur. Avtomatik olaraq eyni şeydir, yəni gənci elədiklərini, adam ailəsini müqayisə elədi ki, onlar sizdən daha yaxşıdır. Yəni bundan razı deyiləm. Baxın, mən Avropanın gəncini, Avropadakı ailələri, tək Avropa yox, Amerikası olsun, fərqli ölkələr olsun. Bəli. Bunların yaşayış tərzini, onların ailə həyatını, onların nələrə qadağan olub, nələrə qadağan olmamağını dilə gətirmək üçün, bu mənim şəxsi fikrimdir. Mən istəyərdim ki, orada olan şəxslər bu məsələlərlə bağlı danışsınlar. Bu mənim şəxsi fikrimdir. Okay? Yəni, durub buradan deməsinlər ki, da Amerikada ailə ilə övlad məsələsi yaxşıdır. Okay, yəni, orada ailələr qadağa qoymur. Okay. Baxın, mən bunu qəbul eləmirəm. Siz ora heç bir zaman getməyirsiniz. Və getməyə bu məsələlərə fikir bildirmək, mən başa düşə bilmirəm. Baxın, bizdə, bizim ölkəmizdə valideyn övladını bir ömür boyu dəstək olur. Baxın, bizim belə bir yaxşı nüansımız var. Övlad hər zaman inanır ki, onun arxasında onun ailəsi bir ömür boyu onun köməkçisi var. Amma Avropada 18 yaşdan sonra nə istəyirsə etməsi var. İndi maraqlıdır, gəldik bura. Aha. 18 yaşımız tamam oldu. Düzdür. 18 yaşdan sonra sizin valideynlərinizdən nə isə tələb eləmək bir haqqınız yoxdur. Hiç tələb də eləyə bilməzsiniz. Mümkün deyil. İkinci məsələ. Avropadan nəyisə götürmək məsələsi, baxın, mən yenə də inanıram ki, kim Avropa və Amerikadan hər hansı bir
sitat gətirmək istəyirsə, hər hansı bir məsələyə fikir bildirmək istəyirsə, mütləq orada olan yaşayışı az da olsa bilməlidir, görməlidir, yaşamalıdır. Bir o evin içində görməlidir ki, məsələlər nədən ibarətdir. Heç ümumiyyətlə bizim, baxın, bizim cəmiyyətlə, hansısa bir cəmiyyəti müqayisə eləməyin özündə belə müəyyən problemlər var. O mənə çatmır, biz niyə müqayisə eləyirik? Nələrisə düzəldə bilərsiniz, bunda bir sıxıntı yoxdur. Amma müqayisə eləyərək nələrisə düzəltmək də o yaxşı bir hal deyil. Yenə deyirəm, bu mümkün, normal bir hal deyil. Yəni, tutalım atıram da, Kanada'da hokey məşhurdur. Niyə? Kanadanın %90 hissəsi soyuqdur. Bəli, bəli. Düzdür. Siz bunu Azərbaycanda hər hansı bir müqayisə eləyə bilməzsiniz. Və yaxud da ki, isti olan bir yerdə, Afrikada, buzun üstündə, yəni hokey, onu biraz müqayisə eləmək düzgün bir gedişat deyil, düzgün bir proses deyil. İndi dediyim ki, baba qismən razı deyiləm sözü, müqayisəni eləyəndə eyni müqayisəni özünün də eləməyinə görə deyirdim ki, bu hissəsindən razı deyiləm ki. Amin, mənim onda belə çıxır ki, biz əgər özümüzü Avropa ilə müqayisə edib, nəyisə burada dəyişib, onlar kimi etməyə çalışdıqda Azərbaycan cəmiyyətinin individuallığını itirmiş oluruq. Yəni, mən bunu belə anlayıram. Kiməsə oxşamış oluruq artıq. Baxın, siz hər hansı bir texniki nailiyyətləri götürüb tətbiq eləyə bilərsiniz. Bizim asan xidmətləri bütün Avropa araşdırır. Yəni, orada qurulan iş sistemini araşdırırlar və çox da bəyənilir. Və inanın ki, günümüzə qədər dəfələrlə də mükafatlara layiq görülüblər asan xidmət. Brenddir. Düzdür? Demək ki, nəymiş? Bu brendi yaradan da bizim cəmiyyət deyilmi? Demək ki, elə bir cəmiyyət yaratmaq lazımdır ki, digər cəmiyyətlər bizə baxıb daha çox bir maraqlı nələrsə tapa bilsinlər. Bu əslində çox yaxşı toxunduğunuz bir məsələdir, amma mən istəyirəm fasildən sonra bu haqda müzakirəmizi davam etdirək, ancaq qısa bir aramız var. Biz söhbətimizi yarımçıq saxlamalıyıq, çünki fasilə zamanıdır, amma siz fikirlərinizi və mesajlarınızı yarımçıq saxlamırsınız və bu zaman kəsindən istifadə edib bizimlə sual və fikirlərinizi bölüşürsünüz. Qaldığımız yerdən söhbətlərimizə davam edirik. Yaxşı olar ki, bugünkü mövzumuzla bağlı tamaşaçılarımız da öz fikirlərini bizimlə bölüşsünlər. Bugün isə gənclərin məhz məşğulluğa cəlb olunmasından danışırıq. Tamaşaçımız yazır ki, müəyyən yanlışlıqlar var. Mən istəyərdim ki, bu yanlışlıqların məhz olmasının səbəbləri nələrdir? Niyə hamı ancaq pul dalınca qaçır, amma heç kəs peşənin nə qədər vacib və aktual olduğunu anlamır. Hamı universitetə qəbul olanda deyir ki, nə olur olsun, bircə iş olsun ki, sonunda yaxşı pul qazanım. Sizcə bu valideynlərin verdiyi tərbiyyədən asılı deyilmi? Zaman, mən istərdim bu haqda sizin fikirlərinizi eşidək. Buyurun, təcrübələr məhz gənclərlə universitet illərində sizinlə daha çox keçirilir və siz nə düşünürsünüz bu barədə? Belə deyək də, bu ailədən gələn bir məsələ deyil. Bəzən ola bilər ki, hansısa bir tələbə ailəsində maddiyyatla bağlı sıxıntılar yaşaya bilər. Və o, bunun həlli yolunu sırf yüksək məbləğli, əmək haqqılı işdə işləməkdə görə bilər ki, yəni nə olursa olsun mən ailəmi bu problemdən qurtarmalıyam. Ona görə də hər şeyi qoyur bir kənara, nə təcrübə əldə edir, nə bir şey, ancaq fişini yönəldir, bu yüksək əmək haqqı alsın. Nə olur olsun, yüksək əmək haqqı alsın. Yəni, bu da ailə ilə bağlı da ola bilər, olmaya da bilər. Bəzən sizin vurladığınız məqamlar var, hansı ki, problemləri öz çiyinlərinə götürsün, ailəni çətinlikdən qurtarsın. Qurtarsın deyə. Yəni, bu məsələlərin müəyyən qədər məsuliyyətinin övladın çiyinlərinə yüklənməsində, çünki valideynlərin də böyük bir əhəmiyyəti var. Bəli, yüklənməməlidir, yəni, övladların üzərinə. Həm də bu, onların gələcəyi üçün də pis təsir göstərmirmi? Bəli, gələcəklərinə də pis təsir göstərir. Bir də orada sual unutdum. Az öncəki məsələ? Bəli, az öncəki məsələ. Avropa ilə bağlı olan məsələni vurguluyursunuz? Yox, indi verdiyiniz sualla bağlı. Tamaşaçımız yazır ki, niyə məhz maddiyyata daha çox önəm verirlər, təcrübəyə və işdə qazanacaqlarına deyil də, peşəni qoyurlar bir kənara, amma daha çox nə qədər pul qazanacaq məsələsi? Bəzən, belə deyək də, sırf universitetlərdə belə görürəm ki, ixtisasın mahiyyətini tələbələrə
qabaqcadan aşılansa daha yaxşı olar ki, siz ixtisasınızı daha dərindən öyrənin, iş özü sizi tapacaq, yəni belə deyək. Bu barədə də bir tələbələrə bir fikir ixtisas. Düzdür, tələbələr keçir 4 il ərzində, universitetdə oxuduqları dövrdə ixtisas fənləri də keçir, digər qeyri-ixtisas fənləri də seçmə fənlər var, bunları keçirlər. Ancaq sırf ixtisasların mahiyyətinə gələndə onlar bəzən olur ki, 4 il oxuduğu ərzində ixtisasın mahiyyətini açıqlaya bilmir. Və cəmiyyətə iş axtarışına gedəndə də bəzən müsahibələrdə mən özüm də iştirak eləmişəm. Adi bir sual verir ki, deyək ki, menedjer, menedjment ixtisasını bitirmişsən, menedjer hansı işi görür və bunu deyə bilmirlər. Ümumiyyətcə, sadə, primitiv, asant belə deyək, suallar verilir. Mühasibat ixtisasını bitirmişsən, mühasibat nə deməkdir? Belə suallara cavab verə bilmirlər. Ona görə də ən əsas ixtisas fənlərindən və ixtisasın bir mahiyyətini də dərindən öyrənsələr daha yaxşı olar ki, onlar ondan sonra maddiyyatı düşünsünlər. Bizdə ən çox, belə deyək də, cəmiyyətdə maddiyyat daha önəmlidir. Bizdə o da önəmlidir. Eyni zamanda ixtisasın dərinliklərini bilmək, yumşaq tərəfləri, belə deyək də, sərt tərəflərini bilsələr daha yaxşı olar. Bir məsələ var ki, məsələn, düşünək bir psixoloq. Öz sənətini sevmədən, amma nə olur olsun prinsipi ilə psixoloq olub. Nədir, nədir? Günümüzdə psixoloqların fəaliyyəti çox aktualdır. İnsanların demək olaraq əksəriyyəti psixoloqa müraciət edir. Bəli, bunun yanına pasientlər gəlir, gündə məsələn 10 nəfər. Və müzakirə əsnasında o pasientlərinə çox səhv məlumatlar verir. Çox səhv bir konsultasiya həyata keçirir. Maddiyyat həll edə biləcəkmi bir dönəmdən sonra? Yox, təbii ki. Çünki bir dəfə pis olan psixologa yanına kim gələr? Heç kəs. Heç. Bu məsələlər var ki, Amir müəllim, bugün nə olur olsun prinsipi ilə universitetə qəbul olub, diplomu əlində bir, deyərdim ki, pasport kimi tutub, artıq bütün qapların onun üçün açıq olacağını düşünüb, həm də çox yüksək gəlirli bir işə qəbul olmaq arzusu ilə ürəyi çırpınan gənclərimiz var. Amma əziyyət çəkmək istəmirəm, hər şey mənim üçün mükəmməl olsun və mən çox maaş alım. Amma nə elədiyimi də özüm bilmirəm. Bu məsələlər var. Baxın, cəmiyyətimizi korlayan həmin bu məsələlərdə valideynlərin təsiri nələrdir ki, bu qədər gənclərimiz bugün maddiyyatın dalından hətta atla belə qaça-qaça gedirlər. Yəni, bunun səbəbi nədir? Buyurun. Yaxşı. Deməli, iki dənə düşüncə tərzi var. Çalışacağım ki, bu məsələdən səthi keçim, çünki biraz dərindir. Aha. İki düşüncə tərzi var. Bir realist, bir də romantika. Bizim insanlarımız mümkünü qədər romantikadan çıxsa yaxşıdır. Real yaşamaq lazımdır. Siz kimsiz? Nəyə sahibsiz? Nə bacarıqlarınız var? Getdiyiniz yeri sizə tələb nə qədərdir? Və s. Bunu dəqiqləşdirmək lazımdır. Bu reallıqdır. Baxın, heç bir zaman belə düşünmək, məsələn, mən gələcəkdə axtaracam, işləməyəcəm, amma 20 ildən sonra məni çox böyük bir məvacibən işə götürəcəklər. Bu, romantikadır. İnanın, rüyalarda yaşamaqdır. Hə, öz üçün yaşayır. İnanın ki, 20 ildən sonra o, 20 il ondan qabaq ona təklif olunan büdcə ilə işləyəcək. Buna əmin ola bilərsiniz. Yəni, 20 il ondan qabaq deyilən büdcəni 20 il sonra ona təklif eləyəcəklər. Həmin vaxtı da onun yaşı çox olduğu üçün o büdcəni də təklif eləməyəcəklər. Mümkünü qədər günümüzdə təklif olunan iş yerləri varsa, bir yerdən başlamaq lazımdır. Bu, reallıqdır. Baxın, günümüzdə real nədir? Bu sahədə iş yeri var. Mən orada işə başlamalıyam. Bu, reallıqdır. Günümüzün reallığıdır bu. Bu gün üçün var. Yox, siz fikirləşirsinizsə ki, bu gün bunda işləməyəcəm. 15 ildən sonra mənim üçün daha mükəmməl olacaq da. Necə? Yəni, necə mükəmməl olacaq? O necə bir söz var, deyir, gələcək bugündən onun üçün çalışanlarındır. Deyilən bir cümlə var. Siz gələcək üçün çalışmalısınız ki, gələcəkdə əşdiyinizi piçəsiz. Siz bugün heç nə əkmirsiniz. 15 ildən sonra düşünürsünüz ki, mənə əkdiyim ərazi məhsul verəcək, bol məhsul verəcək. Necə?
Yani hala bu tipte bir məhsul yoxdur. Belə bir məhsul görülmüyor. Hala belə bir möcüzə, bəli, yoxdur. Hə, yani ona görə deyirəm ki, bir real yaşamaq var. Hı-hı. Bir de xəyallarla, romantikayla yaşayır. Okey, yani gələcəkdə falan şeyler olacaq. Okey, elə gələcəkdə əmin ola bilərsiniz. Bugünün reallığını ona təklif eləyəcəklər. Amma sadəcə üstündən 30 il keçmiş oldu. Bəzən də elə bir məsələlər olur ki, gənclərin qarşısına müəyyən fürsətlər çıxır, şanslar yaranır. Amma onlar yenə də, yox, mən istəmirəm deyib başqa bir tərəfə yönlənirlər. Amma bəzən onlara təklif olunan imkanlarda, yaradılan şəraitlərdə öz gələcəklərini görə bilmirlər. Bu, biraz da uzaq görənliyin az olmasının da nəticəsindən irəli gəlir. Və tamaşaçımızın az öncə vurguladığı bu məsələ hansı ki, elə maddi cəhətə sığınıb, sadəcə nə olur olsun prinsip ilə yaşayıb, sonda ay axırında yüksək məbləğli bir maaş almaq və ömrünü beləcə keçirmək. Mənasız bir həyatdır təbii ki, hər zaman eyni yerdə qalmaq kimidir. Və biz hətta çox zaman vurguluyuruq ki, su belə bir yerdə qalmır, niyə insan bir yerdə qalsın ki? Və Aysu xanım, siz necə yanaşırsınız bir gənc olaraq? Yəni, bunun gələcəyimizə vurduğu zərbələr nələrdir? Buyurun. Mən öncə qeyd etmək istəyirəm ki, hər bir gəncin dəyərləri fərqlidir. Kimin üçün bu dəyərlər azadlıq, pul, maddiyyat, ailə və ya sevdiyi işdir. Mən maddiyyatı bəli, ön planda tutmaq lazımdır. Bəzi insanların dəyərləri maddiyyat ola bilər və bunu ön planda tutması normal bir hadisədir. Lakin bunu qeyd etmək istəyirəm ki, bir ömür boyu bu işləyəcəyiniz peşəni sevmədiyiniz müddətcə, buradan gələn maddiyyat da bir müddət sonra azalır. Lakin əgər sevdiyimiz peşə üzrə həqiqətən ixtisaslaşmış kadr olduqda, öz peşəmizi sevərək gördüyümüz üçün artıq daha yaxşı oluruq və öz işimizdə ən yaxşı olduğumuz üçün get-gedə insanlar artıq bizim yanımıza gəlir və həmçinin o sevməyərək gələn maddiyyat artıq sevərək gəlir ki, həm sevdiyimiz işi görmüş oluruq, həm də maddiyyatımız gəlmiş olur. Mən ona görə də tələbələrə ilk fürsət məsləhətlərimdən biri odur ki, sevmədiyi bir ixtisas üzrə maddiyyat güdməsinlər. Həqiqətən, sevdiyi ixtisas üzrə də maddiyyat müəyyən qədər gəlir. Aha. Və gəlirin də sadəcə ön planda tutulması məncə o qədər düzgün deyil. Amma yenə də təbii ki, də maddiyyat bir rola sahibdir. Yəni, bunu göz ardı etmək mümkün deyil. Aha. Aysu xanım, amma hər şeydə maddiyyatın üzərinə yıxıb məsələn, biz tutaq ki, biz getdik bir mağaza administratoru olduq. Niyə olduq? Yaxşı maaşı var, yaxşı əmək haqqı alırıq və problemlərimizi bununla həll edirik. Amma biz onu yaxşı yerinə yetirə bilirikmi o işi? Bəli, hər şey əslində o tələbələr bir şey düşünməlidirlər işləyərkən. Həqiqətən bu maddiyyata layiqəm, gördüyüm iş bu, maddiyyata almağa layiqdir. Hər bir insan özünə bu sualı verməlidir əslində işə başlayarkən. Həqiqətən bu işdə işləməyə layiq biriyəm mən və yəni bu maddiyyat mənə layiqdir. Ona görə də düşünmədən əvvəl ilk öncə öz üzərində işləməlidir ki, həqiqətən qoy mən tamamilə buna layiq olum və özümə bu maddiyyatı layiq görüm ki, bu maddiyyat da bir müddət sonra mənə gəlmiş olsun. Aha. Və məncə bunu sevdiyimiz ixtisas üzrə etmək daha düzgündür. İnsan öz qiymətini özü biçir. Bəli. Belə bir mən, söz var. Buyurun. Əvvəlcə sevinirəm ki, bir müddət bundan əvvəl başlayanda danışdığımız məsələlərlə bağlı xanımımızın da vurğuladığı bir məsələ var idi, olduğunuz yeri gözəlləşdirin. Ancaq sevinirəm ki, tədbirin sonuna doğru, proqramın sonuna doğru xanımın da fikrini dəyişə bilmiş ki, olduğunuz yer sizə bəzən əziyyət verə bilər. Aha. Yəni, bu maddiyyatla bağlı deyil, azalacaq bəli, maddiyyat fərqli iş yerində işləsəz. Buna sevinirəm. İkincisi, belə bir məsələ var, bu maddiyyatın çox olmağınla bağlı. Deyək ki, kütləvi şəkildə pul qazanırsınız. Və maddiyyatın önəmli olduğunu zənn edirsiniz. Düzdür? Bir anda 2 il koronavirus gəlir. Aha. Hamı girir evin içinə. 1 milyon pul olanla 500 manat pul olanın hamısı evin içində durur. Eləyə biləcəyi 2 dənə şey var. Hər ikisi marketə gedir, alış-veriş edir, evə qayıdır. İstəyirsiniz 1 milyonunuz olsun, istəyirsiniz də 500 manatınız olsun. Məsələ maddiyyatı necə xoşbəxt istifadə eləyəcəyinizlə bağlıdır. Sizə çox pul da gələ bilər, az pul da gələ bilər. İnsan var ki, onun ailəsinə girən çox pul evdə heç yeyə bilmir. İnsan var ki, evinə cüzi bir məbləğdə pul gəlir, ancaq evi çox xoşbəxt
Çok qəşəng yaşayır. Problemsiz yaşayır. Ki, demək istədim odur ki, məbləğ pul yaxşı bir şeydir. Amma dediyim kimi da, yəni hər şey deyil, bəzi şeylər var. Dediyim kimi, hər şey desə onda koronavirus dövründə samolyot hamı təyyarəyə minərdi, gedərdi yenə Antalya'da istirahat eləyərdi. Gözünüz hər şey deyil, icazə verilmirdi. Demək ki, nəymiş? Lazım olanda hər şey deyil. Bəli, ehtiyaclarımızı qarşılamaq üçün bir vasitədir. Necə ki, maşına minirik, bizi məsafəni yaxınlaşdırır və s. və ilax. Pul da onun kimi bir şeydir. Amma bəzi məsələlər var ki, o pulu necə xoşbəxt xərcləməyimizə görə asılıdır bu. İnsan özünü necə rahat hiss eləməyindən asılıdır. Mən belə düşünürəm. Mən düşünürəm ki, yəni, məbləğlə bağlı bir şey deyil xoşbəxtçilik. Bizim tamaşaçımız belə bir fikir bildirir ki, hər kəsi salamlayıram. Bugün gənclər əksər hallarda işsizlikdən şikayətlənirlər. Amma sizə deyim ki, indi bəzi universitetlərdə təhsil alan gənclər var ki, o bəzi gənclər hətta dərsə getməyə belə ərincəklik edirlər, nəinki təcrübə toplamağa getmək. Və mənə elə gəlir ki, əgər gənclər bu tənbəlliyin daşını atsalar, hər şey lap gözəl olar. Cəmiyyətimiz bugün inkişaf etmiş cəmiyyətlərdən biridir. Amma tənbəllik olmasa daha da yüksək şəkildə inkişaf edə bilərik. Çünki bizim insanların zəka səviyyəsi çox yüksəkdir, deyir. Və Vüsal müəllim, buyurun, nə demək istərdiniz bu barədə? Universitetdə bu gənclərlə çox qarşılaşırsınız siz. Və sizcə, yəni burada səbəb nə ola bilər ki, gənclərimiz dərsə getməyə çəkinirlər, ərincəklik edirlər, amma onun yerinə başqa bir işlərə vaxt sərf edirlər, hansı ki, xeyir olmayan? Bəli, universitetlərdə var, elə bizim də universitetimizdə var belə tələbələr, hər qrupdan, yəni var 5 nəfər, 6 nəfər. Belə təbər mövcuddur ki, onlar dərsdən yayınırlar, başqa işlərlə məşğul olurlar. Bu da ondan irəli gəlir ki, mən belə düşünürəm ki, məcburi şəkildə təhsil almağa istiqamətlənmiş tələbələrdir. Hansı ki, onların maraqları yoxdur ümumiyyətcə təhsil almağa. Sadəcə müəyyən şeylərin xatirinə, valideynin xatirinə ki, hə, göndəriblər təhsil alın. Çoxsu hərbi xidmətə bir illik getməyin naminə oradan qısaltmaq məqsədindən belə düşüncəli tələbələrimiz də var ki, sırf 4 il gəlir, vaxtımı keçirdim, oradan belə düşünür, çoxdur. Ancaq əsas məsələ mən onu görürəm ki, maraq yoxdur təhsilə. Yəni, bununla bağlıdır. Ona görə də onlar laqeyd yanaşırlar, dərsə gecikirlər. Bir şəkildə, düzdür, valideyn istəsə də onun övlad təhsilli olsun, bir şəkildə kəsirlər yaranır, dərsə gecikirlər, qayıb limitinə düşürlər və nəticədə xeyirdən çox valideynlərinə ziyan verirlər. Yəni, belə gəncləri sırf marağı olan istiqamətlərə yönləndirsələr, daha yaxşı olar valideynlər tərəfindən. Bu da zamanla düşünürəm ki, yəni düzələn bir şey olacaqdır ki, artıq... Vüsal müəllim, siz deyirsiniz ki, gənclərin təhsil almağa marağı yoxdur. Bunu biz onunla əlaqələndirə bilərikmi ki, bugün hər şey çox sürətli şəkildə davam edir. Məsələn, telefona biz bir dəqiqə ərzində daxil olub, istədiyimiz qədər məlumat əldə edə bilərik, amma gəncin mən 90 dəqiqə dərs ərzində oturub bir yerdə əyləşməyə, deyərdim, köysələsi bəlkə də çatmır. Bunun üçün dərsə gəlmirlər və yaxud da nə ilə əlaqələndirmək olar? Ola bilər, onunla da bağlı ola bilər. Ancaq sırf mən öz müşahidəmə əsasən görürəm ki, onlar nəinki onlayn belə olsa, ona da yəni güclə qoşulacaqlar. Çünki, belə deyək, mən bir dəfə tələbələrdən CV dedim toplayın, kimin kağız formasında, özüm yəni bilərəkdən bunu kağız formasında boş CV formaları hazırladım ki, bu sizin gələcəkdə bizə müraciət edəndə sizin haqqınızda məlumatları müəssisələrə təqdim etmək üçün bu formada blanklar verir ki, siz bunu doldurasınız. Çoxsu dedi ki, bu nədir, kağızdır, yəni hansı dövrdə yaşayırıq, bizim elektron CV-lərimiz var. Dolduran doldurdu, doldurmayan da dedi ki, yəni biz bunu göndərəcəyik. Lakin göndərmədilər. Mən dəfələrlə onları dərsdə dedim ki, bəs niyə göndərmədiniz, elektron bəs deyirdiniz, nə oldu? Axırda onlar da həmin blankı doldurası oldular ki, yəni hətta buna belə, yəni onlayn da olsa maraq yoxdur. Yəni istər onlayn olsun, biz pandemiya dövründə onlayn da təhsilimiz davam elədi. Microsoft Teams proqramı üzərindən və yaxud da
ondan əvvəl Zoom platformasına istifadə elədik. Orada da hansı tələbələr ki maraqlıydı, dərslərdə iştirak edirdilər, hansıların ki marağı yoxdur, ümumiyyətcə, yəni bir tələbə bir yerdə, bəli, otura bilmirsə, yəni bir səbri çatmırsa, yəni o bilmirəm, yəni nəsə o öz gələcəyini təhsil, necə qura bilər ki? Gələcəyini necə qura bilər ki, hətta onun səbri yoxdursa, yəni bu sahədə irəli getməkdə əsasən məqsədli olmalısan, səbirli olmalısan, yəni pillə-pillə yüksəlməlisən də. Ona görə düşünürəm ki, maraqları yoxdur bu sahəyə. Amin müəllim, Vüsal mənim fikirləri ilə razısınızmı? Bugün gənclərimiz həqiqətən təhsil almağa maraqsız yanaşırlar, həvəssizdirlər. Ya, mən şəxsi düşüncəmi deyə bilərəm ki, bu fərqlidir. Yəni, insanlar arasında fərqlidir, bu tələbələr arasında da fərqlidir. Çünki düşüncələr fərqlidir. Düşüncələr dəyişkəndir, zamana görə dəyişir, məkana görə dəyişir. Məsələn, Vüsal mənim öz təcrübəsini bölüşdü bizimlə, müşahidələrini. Ancaq mən elə hesab eləmirəm. Məncə, mən düşünürəm ki, təhsil almaq istəyən gənclərimiz, indi baxır, təhsil deyəni məkanda mı təhsildən söhbət gedir? Məsələn, təhsil almaq var ki, adamların distans şəkildə aldığı təhsili məkanda ala bilmirlər. Distans daha yaxşı təhsil ala bilər adam. O daha tez araşdıra bilər. Hə, onu demək istəyirəm. Ola bilər, auditoriyada hər hal. Mən bilirsiniz, bir məsələ var. Əslində, universitetlərlə bağlı mən çox məsələlərə toxunmaq istəmirəm, amma şəxsi fikrimi deyim. Mən istəyərdim ki, universitetlərdə keçilən, tədris olunan hansı dərs olur olsun, hansı ixtisas olur olsun, mən çox istəyərdim ki, həmin ixtisas üzrə kampuslarda effektiv şəkildə praktika dərsləri olsun. Bu mənim şəxsi istəyim. Bunun da səbəbini niyə görürəm? Gənc oxuduğunu praktik şəkildə görəndə heç bir zaman unutmur. Yəni göz yaddaşı ilə bilavasitə onun beynində. Bəli, bəli. Yəni oxuduğunu o bir də özü həyata keçirdəndə, görərək həyata keçirdəndə, özü prosesin içində olanda mən inanıram ki, o inanın, bu mənim şəxsi fikrim. İnanın ki, daha yadda qalan olur. Keçdik ikinci məsələyə. Bu hansı ki texniki sahələrdə oxuyan gənclərimiz var. Mən onlara belə bir məsləhət görmək istəyərdim ki, ödənişsiz əsaslarla, şəxsi fikrimdir bu, öz oxuduğu fən üzrə, ixtisas üzrə zavodlara könüllü müraciət eləsinlər. Ödənişsiz. Ki, mən, yəni orada bir könüllü prosesi. Sadəcə mən istəyirəm ki, könüllü şəkildə bax sizin bu ustavıza kömək eləyim. Ki, bax bu məsələn də deyək ki, bax bu tikintini aparan ustaya kömək eləmək istəyirəm. Ödənişsiz. Məsələn, qardaş Türkiyədə belə insanlara çıraq deyirlər. Hə, ödənişsiz iştirak eləsinlər. Və ödəniş gözləmədən, adamlar görəcəksiniz, 1-2 ilə, 3 ilə oradan əldə elədiyi hansı ki qazanç, bilik baxımından qazanç var. Onu ya başqa sahədə həyata keçirdiyini görəcəkdir ki, işə tez götürürlər. Ya da olduğu yerdə onsuz da bir iş çıxacaq və orada qalacaq. Bu mənim sadəcə bir təkili məsləhətdir. Kimimə gəlir, məncə. Yəni, amma belə inanıram ki, universitetlər daxilində keçilən dərsləri, tədris olan ixtisasların praktiki cəhətdən işin içində olmağına bağlı bir şərait olsa yaxşı olar. Bugün çox aktual bir məsələni müzakirə elədik. Müzakirə etdik ki, qoy tamaşaçılarımız da səbəblərin nələr olduğunu daha yaxından bilsinlər. Çünki məsələni bir də bu tərəfdən onların gözündə canlandırmağa çalışdıq ki, əgər bugün müzakirə etdiyimiz məsələlərlə bağlı onlar da öz düşüncəsində müəyyən dəyişikliklər etməsə cəmiyyətimizin sonu hara gedir. Bunu onlara çatdırmağa çalışdıq. Sonda bizim tamaşaçılarımıza, gənclərimizə, onların valideynlərinə nə tövsiyələr vermək istəyərdiniz? Buyurun, Aysu xanım. İlk öncə bütün tələbələrə məsləhətim odur ki, həqiqətən özlərini tanısınlar. İlk yola məncə, ilk addımlar bundan başlayır. Öz dəyərlərinin, öz istəklərinin nə olduğunu bilməlidirlər. Özlərini tanımalıdırlar ki, gələcəkdə kim olacaqlarını və nə olacaqlarını özləri seçsinlər.
Məncə ilk baş rol özləridir və ailə və cəmiyyət bəli böyük bir rola sahibdir. Lakin əgər özümüzü tanıyırıqsa, öz dəyərlərimizi biliriksə, artıq gələcək üçün də formalaşmağa hazır deməkdir. Və öz ixtisasımızı da seçdikdən sonra artıq əlimizdən gələn etməliyik ki, həqiqətən gələcəkdə bu ixtisas üzərində layiqli bir kadr ola bilək. Mən təşəkkürümü bildirirəm dəyərli tövsiyələriniz üçün. Vüsal müəllim, sizin də fikirlərinizi eşidək. Buyurun. Son söz olaraq nə demək istəyirsiniz? Son söz olaraq onu demək istəyirəm ki, yəni ixtisas seçimi edərkən abituriyentlər düzgün şəkildə bunu sırf hansı sahəyə maraqları varsa da həmin sahə üzərindən yəni seçimlərini etsinlər. Yəni qıraqdan deyilənlər düzdür. Valideyn məsləhətinə də ehtiyac var. Yəni bu ixtisasa mən daxil olub gələcəkdə buna həvəssiz yanaşacamsa, yəni bəri başdan o ixtisası seçməsinlər. Hansı sahəyə maraqları varsa, həmin sahəyə istiqamətlənsinlər. İstər ali təhsil olsun, istər peşə təhsil olsun. Təşəkkürümü bildirəm, minnətdarlığımızı da buradan bildiririk ki, belə tövsiyələri məhz təcrübəniz əsasında gənclərlə və valideynlərlə bölüşdünüz. Amil müəllim, sizin də son sözləriniz bizim üçün maraqlıdır. Buyurun. Mənim son sözüm gənclərə odur ki, dayanmayan tək şey var, zaman. Onu gözəl idarə eləsinlər. Gələcəkdə çox çətin olacaq. Əslində, bu zamanda zamanı idarə edə bilmək çətin olsa da, amma həyatımızı idarə edə bilmək bizim öz əlimizdədir və bu zamanda yaradılan imkanlardan nə qədər istifadə etsək, gələcəyimizi, yəni qarşıdan gələn zamanı bir o qədər gözəlləşdirə bilərik. Olduğumuz məkanı gözəlləşdirə biləcəyikmi bir yaşa qədər, onu bilmirəm. Amma yaxşı olar ki, seçdiyimiz ixtisasla insanların həyatlarını gözəlləşdirək. Bu zaman uğurlu mütəxəssis kimi ölkəmizdə də formalaşmaq mümkündür. İmkan və şərait varsa da bundan bacardığımız qədər istifadə edib, həm özümüzü inkişaf etdirməliyik, həm də ölkəmiz üçün yararlı bir şəxsiyyət olmalıyıq. Mən sizə təşəkkürümü bildirirəm gəldiyiniz üçün. Belə bir söz var ki, yaş deyil, insanın ruhu hər zaman gənc qalmalıdır. Yaşınız neçə olur olsun, hər zaman gənc qalmağınız arzu oluyuram. Və belə əziz tamaşaçılar, bugün də məhz gənclərdən danışdıq. Hər birimizin gənclərə bir çox tövsiyələrimiz və məsləhətlərimiz ola bilər. Amma gənclər özləri birinci özlərini tanımalıdır. Nə istəyirlər və nəyə qadirdirlər bunu bilməlidirlər. Bunu bildikləri təqdirdə inanın, özünüzə layiqli məqamı da, özünüzə yaraşan statusu da ala biləcəksiniz. Əsas odur ki, çalışın və təşəbbüs göstərin. Gözəl və parlaq bir gələcək naminə sizinlə sağollaşıram. Sabah saat 10-da yenidən görüşmək diləyi ilə. Hələlik.